Turaç Gözlerim salam salam. derdim, necəsiz? Sağ ol, çok sen necəsən? Çok sağ olun. Deyirsən sizdə hava yaxşıdır, bayağı bayırdasınız. Aha, yok. Hələ ki külək əsir, ama daha xoşdur. Dünənki fırtına yoktu artık, daha yaxşıdır. Ama mənim joggingim yarım çıx qaldı. Müəyyən səbəblər üzündən. Necəsən, ne edirsən? Objektif ve subjektif sebeplerden. Səbəblərdən, ama o səbəb ona dəyərdi. Çünkü bugün biz çok, mən bu sözü deməkdən yəqin ki çəkinmirəm, unikal bir mövzunu müzakirə eləyəcəyik. Çünkü mən bu yaxınlarda iqtisadiyyatdan özünü çok bilikli bilen bir insandan soruştum. İqtisadiyyatda insan davranışlarıyla bağlı. Dedi ki, çok nadir bir sahədir ve çok az öğrenilib. Aslında ise mənim yer az öğrenilmeyeb. Önemli bir sahədir, ama onun hakkında değil, mən ədəbiyyatı çok oxumamışam. Ve mən biləndə ki, bu haqda bizim həm vətənimiz Amerika'da çox məşhur laboratoriyaların birində tədqiqat apardı. Oradan gerçekten çok sevindim. Ve bu bizim həm vətənimiz kimdi, onu indi sən bizə deyəcəksən. Aa, özür dilerim. Deməli biz Samir Bey'di bizim konağımız. Bəli. Sözünüzü kuvvet, biz yayından evvel Samir Bey'le danışanda böyle bir mövzu keçdi aramızda. Mən soruşdum ki, İqtisad Universiteti mezundu. Ondan sonra magistrını Budapeşte, doktoranturasını ise Texas'da eləyib. İndi postdokunu da orada eyni universitetdə eləyib. Mən Samir Bey'e dedim ki, siz ne düşünürsünüz İqtisad Universitetindeki təhsil səviyyəsi ilə bağlı? Dedi ki, mən bu dəqiqə, yəni mövcud rektorun fəaliyyətini çox yüksək qiymətləndirirəm və bəyənirəm oradakı cəhdləri. Dedim ki, dönüb çalışmaq istəyərsiniz? O da çox maraqlı bir söz dedi. Dedi ki, mənim çalışmağım üçün o qədər böyük resurs lazımdır ki, buna hətta Amerika belə artıq azlıq eləyir. Yəni artıq Marsa getmək hərəfəsindədirlər. Samir Bey, Texas A&M Üniversitesi'nde, eğer yanlış diyeceğim, A&M, pardon, o beni dövmesinler şeyle. Çünkü bana bir düzeliş geldi bu arada. Üniversitesi'nde davranış bilimleri laboratuvarının menajeridir ve aynı zamanda postdoc pozisyasındadır orada. Çok maraklı tədqiqatları var. Bu arada özler danışacak ve bugünkü mövzumuz da Homo economicus, Homo sapiens'ten sonra Homo economicus ve onun davranış bayasları. Yok. Çok çok jurnalist sayanlı bir başlık seçmişiz. Homo economicus. Çok maraklıydı çünkü Hocam ya, gerçekten. biz onu seçende Samir Bey mene bir mevzu gönderdi. Dedi ki davranış bayas ve bunu dedi davranış meyilleri kimi tercüme etmeye karar verdik. Ben de dedim ki dedim bu içimdeki jurnalist bu başlığı partlamadığını deyir. Gelin deyir, tanış olun homo ekonomik. Dedim ne niye? Yaxşı da böyle deyirsiniz. Sizi mi Homo kıracağız? ekonomik. Ve Samir artık bizimledi. Hoş gördük Aha. sizi. Hoş Akşamınız gördük. hayır, sabahınız hayır. Nece? Sabahınız hayır. Gün ortaya yakınlaşıp burada problem yoktu. Günaydın. Necesiz? Sağ olun, siz necesiniz? Sağ olun. Texas'ta nece de hava? Bizde 2 gündü fırtınalardı, külek vesaire. Burada çok istedi. Yani adeten 25-30 biz yani Mart'ın ortasından kondisyonla yaşıyorduk. Yani böyle de. Yani. O neft tankerlerini havayı satan sizin ştatıydı yoksa? Yok da ondan evvel. Yok, burada öyle olmadı. Yani pulsuz olmadı ama kıymet çok aşağı düştü. Yani Aşağı yok Louisiana'da ilk bir defa iki. olarak menfiye gitti. İlk defa olarak dediler ki gelin nefti aparalım biz size hatta 23 dolar da verirsin de yok Ha, menfiye düştü de nefti Ben mertleri. soruşurdum hemen o şarttır yoksa yok yine Louisiana'da daha çok. Louisiana'da olmuştu ama bizde yani, o daha çok bilirsiniz ümumi ne diyeyim yani ki, ümumi toptan satıcılarda olur. Yani ki perakende de biz görmedik. Yani 1 dolar 40 sent gördük 5 galon benzine. 1 dolar 40 sente çok ucuzdu burada için yani. Su ne kadardı müqayisə üçün en ideal müqayisə? Mən 20 galon suya verirəm 2 dolar təqribən. Filtreden geçirilmiş suya. Yox, su yine de biraz daha ucuz gelir ama su kadar ucuz olmadı. Ama yine de yani çok ucuzuydu yani Çok normal ucuzdu. mübahis edildi. Bizim artık tamaşaçılarımız, izleyicilerimiz bizi salmıyor. Vagif Aliyev deyir, uğurlar arzuluyor. Teşekkür ederim Vagif. Sanırım biz sizi biraz daha yakından tanımak istiyoruz. Uzak Texas'ta, çok maraqlı bir laboratoriyada. Necə oldu oraya getdi çıxdınız və hansı sahədə tədqiqatlarınızı aparırsınız? Mən buraya deməli əvvəlcə 2012-ci ildə gəlmişəm. Əvvəlcə magistr okulu okudum.
sonra kestiğim bakalavr doktorantura derecesine. Yani bu yakınlarda artık doktorantura işimimi yani müdafiləmişəm artık postdoc'a geçirəm yani növbəti mərhələyə. Bizim laboratoriya həqiqətən unikal domenada ki, ölçü baxımından belə Amerika'da akademik çevrələrdə bizim qədər böyük laboratoriya yoxdur. Bizim tək rəqibimiz var Disney'in laboratoriyası ola bilər, CNBC'nin laboratoriyası ola bilər. Amma bizim ölçüdə heç bir universitetdə yoxdur. Bizim ən böyük üstünümüz odur ki, biz burada müxtəlif biometrik alətlərin köməyi ilə insan davranışlarının ortaya çıxma mexanizmini öyrənirik. Biz istifadə edirik göz hərəkətlərinin, hərəkətinin, hərəkət trayektoriyasını tədqiq etməklə insanın davranışı necə formalaşır. Yəni, vizual davranışı, vizual marağı necə formalaşır. İnformasiyanı biz bir şey oxuyarkən, bir şeyə qərar verərkən, biz informasiyanı hansı şəkildə axtarırıq? Məsələn, iki məhsul var sizdə. O məhsulun üzərində tutaq ki, qida elementlərlə bağlı siyahı var. Siz o siyahını oxuyursunuzmu? Məsəl üçün, qadınlar nə qədər oxuyur, nə qədər diqqət yetirir, kişilər nə qədər diqqət yetirir, qadınlar hansı elementlərə kişilərdən fərq olaraq daha çox diqqət yetirir. Diyetə saxlayan qadın, rənglər, bəli, hansı rənglər gözün bu bəlləyin daha çox böyüməsinə səbəb olur. Çünki bəllək böyüyəndə biz bilirik ki, o insan daha çox diqqət yetirir. Onun arxa fonda olan o beyindəki fəaliyyət daha da güclənir və insan olaraq daha çox fikrini yönətmiş olur. Başqa bir alət bizdə var, deməli, üzdəki emosiyaları öyrənmək. Bizim üzümüzdə müxtəlif, deməli, hissələr dəyişir və o hissələrin o dəyişmə bucaqlarının əsasında biz bir insanın daha ki, sevinc içərisində kədərli olduğunu, məhsula baxanda yəni o iyrənclik hissi keçirilib keçirilmədiyini, yəni 8 əsas his var, onu öyrənə bilirik. Başqa bir alətimiz var, dəri üzərinə qoyuruq belə bir reseptor deyə bilərəm. Onun nə qədər həyəcan keçirdiyini, nə qədər stres keçirdiyini. Çünki bəzi qərarlar stres altında verilir. Bəzi qərar verən mühitləri özü-özlüyündə stres yaradır. Və bu stres yenə, məsəl üçün, ən bəsdi qadın kişilərdə necə özünü göstərir. Məsələn, qida seçimidirsə, ta ki, çəki problemi olan bir insan eyni stres olanda daha hansı hissləri keçirir. Bunlar öyrənə bilir. Və ən sonda bizdə beyin dalğalarının öyrənilməsi var. Yəni, bizdə belə bir alət var, qoyuruq insanların kafasına belə deyim. Və bu, yəni, səddə olur, yəni ki, narahat eləmir həmin, yəni ki, respondentləri. Və düşünmə vaxtı, hansı beyin hissələri daha çox aktivdir? Çünki biz bilirik ki, iqtisadi qərarların çoxu məhz bu ön hissədə baş verir. Biz buna prefrontal korteks deyirik elmdə adı. Yəni, bu çobudu, onun kiçik hissədikləri də var ki, hərəsinin öz adı var. Bizi digər primatlardan fərqləndirən, müsbət mənədə, bu hissənin daha belə aktiv olması. Yəni, bəli. Məsələn, orada da məsələn, baxırıq ki, hər insanda bu aktivlik fərqlidir. Təbii ki, hər insanı öyrənmək çətindir, ümumiləşdirmə aparmalıyıq. Və buna görə müxtəlif şəraitlər yaradaraq, müəyyən beyin hissələrinin hansı şəraitdə daha aktiv olduğunu, daha az aktiv olduğunu, məsəl üçün, siz qida seçmə edirsiniz və acımısınız. Bu zaman hansı beyin hissəsindəki aktivlik digər hissəsindəki aktivliyi üstələyir ki, məsələn, siz bəzən daxşı tutaz xanımdan bundan söhbət elədik, kek və yaxud da salatda, iki məşhur misalda, məsəl üçün, hansını deyim. Keki, nə vaxt keki seçirik, nə vaxt salatı seçirik. Təbii ki, bunlar biraz ümumiləşdirmiş nümunələrdir, amma yəni fikir atmaq üçün demək istəyirəm ki, biz bunların hamısını öyrəndik və son nəticədə məqsəd iqtisadi seçimlərin o mexanizmlər ki, indiyə qədər mövcuddur modellər. O modelləri dəyişdirmədən, o modellərə bu biometrik datalar da əlavə edərək bu mənzərəni daha da, belə deyim, də HD etmək, yəni o çözünürlüyü artırmaq və insanın o davranışlarını əsas nə təsir edir, onu tam anlamağa çalışmaqdır, qısada deyim. Demək, siz disiplinlər arası bir fəaliyyət göstərirsiniz, yox? Bura nələr daxildir? Yəni, mən baxdım, bayaqdan sosiologiya, etnografiyadan tutmuş, yəqin hamısı daxildir bura. Teologiya, laboratoriya, hamısı. Sizin laboratoriya hansı institutun nəzdindədir, hansı fakültənin nəzdindədir? Ya bu müstəqil Yox, müstəqil deyil, tədqiqat apardığımız bu
deməli qurum, yəni laboratoriya əslində deməli life sciences, həyat elmləri belə gedir onun nəzərindədir. Və bunun içində bizdə var tutaq ki tətbiqi iqtisadiyyat, qida iqtisadiyyatı və kənd təsərrüfatı iqtisadiyyatı. Bizdə biz əməkdaşlıq edirik psixoloqlarla, nüro sahənin tam o ekspertləri olan professorlarla, fizioloqlar. Hətta bəli, fizioloqlar var bizdə, hansı kinesiologiya dediyimiz, yəni ki, daha çox idman tərəfdə insanın bu biologiyasını öyrənirlər. Sosioloqlarla da işləyirik. Yəni, dediyiniz kimi, interdisciplinary, yəni ki, disiplinlər arasıdır və hal-hazırda da yəni, istənilən mövzuya dərinləmə girəndə istər-istəməz başqa sahədə fəaliyyət göstərən elm adamları işləmək məcburiyyətində qalırıq. Çünki disiplinlər çox yaxınlaşıb bir-birinə və bəzən iki disiplin eyni şey haqqında danışır, amma fərqli terminlərlə. Məsələn, oturub bir yerdə müzakirə edəndə və yaxud da proyekt çərçivəsində işləyəndə baxırıq ki, eyni şeyi öyrənirik, amma biraz motivasiyamız fərqlidir. Çünki biz iqtisadçı olaraq bizim son nəticədə hədəfimiz olur ki, elə bir mexanizm tapmaq ki, o mexanizmin əsasında maddi maraq dayansın. Və biz bu maddi maraq vasitəsilə deyə bilək ki, dövlətə, bax, belə bir iqtisadiyyat qərarları, mexanizmi siz ortaya qoysanız, insanların davranışını bu istiqamətə yönəldə bilərik. Çox təhlükəli. Yox, əslində satmaqdır da ideyə. Onu deyəcəyəm. Ən uğurlu formada satmaq. Bəyəq, onu deyirdim. Kimə satırsınız bu dataları? Yəni, ideyə əslində odur. Var, problemlər var, etik problemlər var, düzdür. Etik tərəfi. Hocam, bir sualım var sizə. Birincisi bundan ibarətdir ki, bu çox böyük bir datadan danışırsınız siz. Bunun emalı prosesi mənə maraqlıdır. İkincisi də bu tədqiqatlar hansı səviyyədə aparılır? Makro, mikro və hansı müstəvidə? Laba mı gətirirsiniz bu adamları, yoxsa başına o şeyi taxırsınız, göndərirsiniz bayraq ki, get baxaq? Yaxşı sualdır. Bəli, birinci datadan danışım. Yəni, statistik məlumatlar bu prosesin içərisində çoxdur. Yəni ki, düşünün ki, biz hər milli saniyədə gözün ekranın hansı hissəsində olduğunu bilə bilirik. Məsələn, siz, bizdə kontrolda normal. Hə, yəni, heç bir şey qoymadan belə. Yəni, balaca bir alətdir. Ekranın altına yerləşdirilir. Amma təbii ki, biz təcrübədə iştirak edənlərə əvvəlcədən bu haqda məlumat veririk. Və onların razılığı aparılır. Yəni, bu işin etik tərəfi böyük bir problemdir. Belə deyim, biz təriqatı sualını müəyyənləşdirib, bütün o incə detalları hazırlayandan sonra hər bir universitetin bir qurumu var. Biz buna deyə IRB deyirik. Və bu IRB bizə tələb edir ki, biz əvvəlcə treninglə keçirik. Çünki biz insanlarla işləyirik. Və insanlar işlədiyimiz belə... Bəli, hə, yəni bütün dünyada belədir, qlobal bir şeydir. Və bütün sənədləri, protokolları, respondentlərimizin davranışı, bəli, hamısı incələnir. Söz və söz, yəni ki, bütün prosedurlar və onlar təsdiqləyir bizi. Və biz o təsdiq olmuş protokollar əsasında fəaliyyət göstəririk. Kənara çıxma o mümkün deyil. Əgər kənara çıxma varsa, ehtiyac varsa, biz onlara təzədən sənəd göndəririk və xahiş edirik ki... Proses təzədən başlayır. Bəzən deyirik ki, yəni, biraz sürətlə edin, çünki hal-hazırda yəni, yaxınlaşırıq, deyək ki, deadline, yəni, bu proses başlamalıdır. Yəni, çox incə proseslər var. Ondan sonra çıxan datanın da qorunması, enkript olunması. Çünki biz insanların şəxsi məlumatlarını topluyuq. Sizin beyin dalğalarını, sizin deyək ki, göz hərəkətlərini, sizin hər hansı bir qərarı vermə biçiminiz də sizin şəxsi informasiyanızdır. Və biz ona görə də... özəldir də, əslində. Özəldir, yəni çünki və biz bunu... İnsanın özəlinə daxil olur. Bəli, proseduru, amma insanlar gəlib ona razılıq verirlər ki, bəli, biz gizlilik qorunmaq şərti ilə bu təcrübədə iştirak etmək istəyirik. Hə, onda biz o sənədləri saxlayırıq və deməli, təcrübədən sonra o datalardan bütün identifikasiyaları təmizləyirik. Yəni, nə mənada? Yəni, biz sonda gördüyümüz şeydə Samir Turaz yoxdur. 1, 1, 2, 3, 4, 5 var. Və onun kim olduğunu bilmirik. Yəni, prosedur elə qurulub ki, o sizin şəxsi məlumatınızla data arasındakı əlaqəni yəni, biz kəsirik və mən özümə istəsəm artıq onu deyə bilmərəm ki, bu hansı mümkün deyil. Bunun analiz olunması təbii ki, statistik məlumatların data ardı, stata kimi proqramlar var. Böyük datalarda istifadə edəndə Python kimi, machine learning, algoritmlərin köməyini istifadə edirik. İkinci sualınızı yaddan çıxartdım sizi. Bu hansı müstəvidə edirsiniz? Yəni, bunu labda eləmirsiniz yəqin ki, hamısını. Yəqin fokus qruplar var yəqinə.
Yaxşı sualdır. Bu tədqiqat sualından çox asılıdır. Yəni, bəzi tədqiqat suallarında biz laboratoriyada bunu etmək kifayət edir. Çünki belə deyəndə, elmdə iki, hər sualın iki əsas hissəsi var da. Buna internal validity deyirlər, external validity. Yəni, daxili validasiya və xarici validasiya. Daxili validasiya deyir ki, əgər sualın varsa, elmi sualın, sənin tədqiqat setupın, tədqiqat alətlərin bu daxili sualı bu sualı cavab verməyə qabiliyyətində olmalıdır. Xarici validasiya deyir ki, tutaq ki, sən bir suala cavab tapdın, bu sual ümumiləşdirə bilərmi? Məsələn, tutaq ki, qida sistemlə bağlı, təmsilcilik. Bəli, yəni ümumiləşdirmə nə qədər mümkündür. Ona görə məsələn, bəzi suallar var ki, onları laboratoriyada etməklə ümumiləşdirmə arasında problem yoxdur etmək olar. Amma bəzi məsələlər var ki, tutaq ki, biz onu sahədə etməliyik, yəni field experiment etməliyik. Onda məsəl üçün tutaq ki, bir tutaq ki, alıcıya tutaq ki, qalqıllar verir, gözlüklər ki, hansı ki, onlar da burada balaca hissəciklər var ki, göz hərəkətlərini ölçür. Onu o gedir məsəl üçün marketə girir və marketdə alış-veriş edir. Biz onun real mühitdə davranışını öyrənməyə çalışırıq. Laboratoriyada bizim özümüzün də balaca bir mini supermarket şeyimiz var, yəni simulasiyamız var. Amma onun daha real mühitdə necə davrandığını öyrənməyə çalışırıq. Başqa suallar da ola bilər. Deyə bilərsiniz ki, hə, bəs mən tutaq ki, supermarket sahibiyəm, bu piştaxtaların yerini fərqli düzəmək istəyirəm. Mümkün kombinasiyanın sayı 100-dür, 1000-dir, milyondur. Bunların hamısını mən təcrübə edə bilmərəm də vaxtdır. Onda bizim yeni bir istiqamətimiz var. Virtual aləmdə həmin o hissəciləri yaradırıq. Xüsusi virtual VR alətlərimiz var. Ora girir və orada VR, bizə xüsusi VR da yəni çox baxadı, yəni 30 min dolar civarında yəni bir alətə pul vermişik. Yəni orada biz virtual aləmdə sizin göz davranışlarınızı öyrənirik. Hətta bu yəni, qədər. Hə, yəni. Amma bu da var da, tədqiqatın bir parçası olduğunu bilən adamın acaba davranışları, real davranışlarına nə qədər uyur? Çox, çox maraqlı sualdır. Bunun hətta elmdə adı Hawthorne effekti. Yəni ki, bir insan izləndiyini bilirsə, onun davranışları dəyişməlidir. Bizim ondan gözlənilən şeylər eləməyə başlayır. Bəli, burada bunun elmdə adı experimental demand effect. Yəni ki, mən əgər bilirəm ki, gəlmişəm laboratoriya, siz tutaq ki, təcrübə aparırsınız. Mən sizin özümdə içində bir şey alamam ki, mən yəqin ki, fərqli davranmalıyam. Yəni, normal halda davranmadığım kimi davranmamalıyam. Məndən müəyyən bir şey gözlənilir. Biz ona görə iqtisadiyyatdakı təcrübələrin psixoloqlardan fərqi odur ki, biz maddi maraqlara böyük önəm veririk. Biz təcrübəyə dəvət etmiş insanlara həm vaxtına görə pul veririk. Bu, bir ona görə bizim xərcimizə artır. Və həm də onların qərar vermələri zamanı müəyyən bir qazanc əldə etmələrini şərait yaradırıq. Yəni, elə bir ortam yaradırıq ki, sizə xeyir olan qərarı verməsiniz, pul itirəcəksiniz. Bir də bunu ölçürsünüz. Motivasiya olunur. Bəli, motivasiya verilir. Çünki, yəni, dediyim kimi, siz bu... Yəni, ona görə bizim hər, o mexanizmin əsasında maddi maraq dayanır. Biz elə bir sistem yaradırıq ki, siz məcbursunuz ki, pul qazanmaq üçün bizə əsl, o kimliyinizi deyəsin. Necə hərəkət edərsiniz ya, o da onu açarsınız. Məsələn, gəlir burada real bir şey yaradır. Məsələn, gəlir qida seçimi deyir, məsələn, təcrübələr. Və deyirəm ki, bizə təcrübə belə idi. 3 saat, deməli, heç bir şey yemirsiniz, içmirsiniz, laboratoriya gəlirsiniz, qida seçimi edirsiniz və sonra onu yeyirsiniz. Yeməsəniz pulunuzu verməyəcəm. Yəni, tam sizə... Təmiz olsun eksperiment. Bəli, yəni, mən tutaq ki, gəlmişəm, bilirəm ki, ürəyim kek istəyir, amma deyirəm ki, mən salat yemək istəyirəm. Onda salat yeməlisiniz. Həqiqətən yeməlisiniz. Bu, ən bəsdir. Bəli, yəni, çalışırıq bunu reallığa daha yaxın edək. Onda, gəlin, izah eləyək. Homo economicus, yəni, əslində bu homo economicus indiki fenomen deyil. Prinsipcə, tarixin, sivilizasiyaların hamısının başlanğıcında ilkin nöqtəsi, bu mənim demirəm, o bizim subyektiv qərarımdır, iqtisadi münasibətlərdir. Dünyada elə bir proseslər yoxdur ki, onun kökündə iqtisadi münasibətlər durmasın. Homo economicus, niyə indi aktuallaşıb mənə maraqlıdır, nə üçün? Bu bir fərqli homo economicusdur, yoxsa həmin o elə Marksdan, Engelsdən gələn kapitalın davamını bilən insanlar. Necə düşünürsünüz? Belə bir obraz var sizdə? Hətta daha dərinə gedir. Homo economicus, bəli deyəndə bu obrazlı şəkildə mən deyərdim 60-70-ci illərdə
gelebileşen iqtisadi modellerde biz bunu görürük. Yani insan iqtisadi agentler, gelir vericiler rasionaldır, daim maddi stimul arasında kaçırlar. Ancaq özlerini düşünürler, cəmiyyət haqqında çok da yani cəmiyyət onları o kadar maraqlandırmır. Bu ümumiləşdirilmiş bir... Bu 60'lardır. Yok, ben demesim ki bu... Bu milenyallardır. Yok, ben demesim ki bunun iqtisadiyyatda bu modellərə bir növ gəlibləşməsi həmin vaxtdır. Ama kökündə dayanır ki, iqtisadi agentlər rasionaldır. Rasionalizmin kökü daha gelip çıxır, mesela qədim Roma'ya, qədim Yunan mədəniyyətinə. Hətta mən deyərdim, Pifagorda mən bunu hiss eləyərdim. Mesela Pifagorun o qanunlarına baxsaz, tutaq ki, ən bəsindən, tutaq ki, o üç bucağın, düz bucağın, üç bucağın katet və hipotenuz arasındakı əlaqədə. Və yaxud da Pifagor baxırdı ki, mən simli musiqi alətlərinin o çıxardığı notlar simlərin uzunluğu ilə əlaqəlidir. Və o deyirdi ki, bəli, təbiətdə bir harmoniya var, bir qarmayunluq var. İnsan təbiətin bir parçası olduğu üçün o da müəyyən qanunlar doğrultusunda hərəkət edir və buna görə səbəb-nəticə əlaqəsi var. Və ağlı insan odur ki, bütün o səbəb-nəticə əlaqələrini nəzərə alıb, elə qərar versin və həyatını elə yaşasın. Rasional insan da bu deməkdir. Yəni ki, sizin əlinizdə, sizin çıxışınızda, əlinizdə bir müəyyən bir informasiya var və siz qərar verəndə bu informasiyanın doğrultusunda optimal bir qərar verirsiniz. Və təbii ki, bunun köşkü dayanır, yenə dediğim kimi, hər şeydə bir qanun uyğunluq var və insan da təbiətin parçası olduğu üçün bu harmoniyanın bir tərkib hissəsidir. Amma ikinci bir tərəf də var. Elə deyir, ümumi mənzərə, ümumi bu şəkil çox gözəl görsənsə də detallara girəndə bəzən kənara çıxmalar görürük. Elə deyil. Yəni ki, rasionalizm də odur. Yəni əslində homo economics-in son vaxtlar biraz tənqid olunması odur ki, homo economics yenə də konsept olaraq bizə faydalıdır. Yenə insanların 90% hərəkətini izah etmədə, anlamada bizə kömək edir. Amma o qırağa çıxmalar ki var bəzi hallarda. Onlarda kifayət etmir və biz ona görə baş düşməyə çalışırıq ki, o qırağa çıxmalar, kənarlaşmalar, o qərəzlər hansı vaxt formalaşır. Hətta mən paralel aparmaq istəyirəm burada. Məsəl üçün, Pifagordan, sonra Platodan gələn bir rasionalizm var ki, bu ümumi fikrə baxmaq, fikrə baxmaq. Bir də məsəl üçün atomizm var. Atomizm də o da yenə qədim Romadan, Yunandan gəlir. Epikürün o. Epikür deyildi ki, yox, ümumi şəkil maraqlıdır. Bəs axı hissədiklər, bazı hissədiklər, onlarda bəli detallara da bəzi fikir verək. Amma baxırıq ki, Renesansdakı bir istə Renesansda 12-ci əsr Renesansında Avropada Yunan mədəniyyətinə bir qayıdış oldu. Baxırsınız ki, ən geç... Onlar zaman dönürlər o mədəniyyətə. Bəli. Məsələn, baxırsınız ki, bu həmin o tendensiyada ən genç təzədən o qazandırılan fikir Epikürün o atomizmi. Hətta kilisə atomizmi qarşı böyük bir savaş açmışdı 15-ci əsrlərdə, 16-cı əsrlərdə. Kilisə deyir ki, yəni dünya mükəmməldir. İnsan mükəmməldir. İnsanın ən gözəl halı xam halıdır. Yəni, insanın xam halı təmizdir, paçdır. Biz ona görə, bəli, saftır. Amma əslində belə deyil. Məsələn, mənim iki övladım var. Uşaqları aparırsam, məsəl üçün, oyun meydançasına. 1, 2, 3, 4 yaşında uşaqların hərəkətini baxsaz, çox çobudluq görəcəksiniz. Çox mərkəzlik görəcəksiniz. Əslində bizim, belə deyim də, xam halımız daha egosentrik qabadı, egosentrikdir. Mərkəzdə bizi. Əslində biz bu müsbət keyfiyyətləri həyat prosesində öyrənirik. Yəni çobud təbiətimizi bir yonturuq və zamanla bu biz ki bir bir cəmiyyətin bir fərdinə çevirməyə çalışırıq. Və bu iki arasında, bu iki şey arasında fərq, yəni ümumi picture-a baxıb, şəkilə baxıb hər şeyi müsbət görmək və bir detallara girib problemləri görmək. Bu kişi aslında körpü təcrübə ilə olur. Çünki təcrübə olmasa, biz ümumi qarmaların nə zaman, hansı şəraitdə pozulduğunu öyrənə bilməliyik. İşlədiyini, nə zaman, hansı halda işlədiyini də bilməliyik. Çünki təcrübə, təəssüf ki, elmə gec gəldi. Məsələn, mənim sevdiyim misal, Aristotelin belə bir fikri var idi. Deyirdi ki, qadınların dişlərinin sayı, kişilərin dişlərinin sayı azdır. Aristotel kimi böyük bir dahinin belə bir səhv etməsi necə mümkün oldu? Yəni, həyat yoldaşının dişlərini saya bilərdi, elə deyil. Amma ehtiyac duymadı. Çünki qədim Romada düşüncənin test edilməsi empirik sizin o qədər güclü deyildi. Təcrübə ilə
fikirlərin sağ çürük edilməsi, hipotezlərin test olunması belə bir şey yox idi. Məsələn, 17-ci əsrdə, məsələn, Galilei... Orta əsrlərdə gəldi haradasa da bu təcrübələr. Galilei üç dəfə o kürəni aşağı atanda, təcrübə edəndə, o qanunları ortaya çıxardı, ona birisi kilisə böyük bir etiraz etdi. Amma Galileinin əsrində ikinci bir aponenti də elm adamları idi. Və onlar düşünürdülər ki, fizik elmi təcrübə ilə öyrənilə bilməz. Amma İkar və Dedal var idi. Edəcəyəm, onların miflərində təcrübə eləyən İkar və Dedal yadınıza gəlir, özünə qanadlar eləyən və onu günəşə sarılışmaq istəyən insanlar var idi. İki, amma tendensiya almamışdı. Amma 200-300 il sonra artıq fizika tamamilə təcrübə elmi. Təcrübə oldu. Eyni şey iqtisadiyyatda var idi. 50-ci, 60-cı illərdə olan o rasional ekonomikus ki, yəni homo ekonomikus ki, konsept olaraq belə qəbul olundu, amma sonraki illər, 70-ci illərdən artıq başlayaraq Kahneman, Tversky məşhur çox böyük iş gördülər bu sahədə. Onlar psixologiyadan daha çox gəlirlər, məsələn, Kahnemanın. Onlar təcrübəni gətirdilər. Sonra Bernard Smith'in məşhur təcrübələri və biz artıq iqtisadi elmi də təcrübənin köməyi ilə hansı ideyaların daha uğurlu, hansıların daha az uğurlu olduğunu saf düşük etməyə başladı və indiki gəlib, indiki duruma gəldi. Yəni, bu pragmatizm haqq qazandırılandı da, belə bax, pragmatizm. Bəli, çünki sonda bütün nəticələrimiz, dediyim kimi, siyasət qərar vericilərinə gedir və yaxud da biznesdəki qərar vericilərə gedir, menecerlərə. Və onlar təbii ki, belə deyim də, əgər bir ideya, bir fikir ayaq tutub yerimirsə, onlar üçün də bir praktika əhəmiyyəti yoxdur. Yəni iqtisadiyyat reaktiv elm olmaqdan proaktiv elm olmağa keçir. Yəni 50-60-a qədər ancaq olaylar olur, ondan sonra bir yorum var, şərh edilir. İqtisadiyyat həmişə reaktiv idi 50-60-lara qədər. Olay olurdu, böhran olurdu, sonra izah edirdi. Böhranı proqnozlaşdırmırdılar. Amma indi artıq davranışa qədər emmisiz daha öncədən proqnozlaşdırmaq üçün. Əslində, davranışın iqtisadiyyatda tarixi, hətta bilirsiniz, Adam Smith'in məşhur bu xalqların sərvət məsələsi var ki, iqtisadi fikrin növ əsas mənbəyi hesab olunur. Amma Adam Smith onu 1776-cı ildə sərvət edilmişdi. Həmin əsərdən 17 il əvvəl, 1759-cu ildə duyğular nəzəriyyəsi çap etdirilmişdi Adam Smith. Və orada o deyirdi ki, biz qərar verəndə iki əsas mexanizm var, ehtiraslarımız və bizim tərəfsiz kimliyimiz, tərəfsiz izləyici, gözləmləyicimiz bizim daxilimizdəki. Yəni, deyirəm ki, bu... Ay, çox müasir daha o dövr üçün belə yanaşmaq. Bu amillərin iqtisadi qərar verməkdə rolu çok... Kilsə o qədər güclüyükən. Bəli, adam belə bunu eləmişdi, amma təbii ki, 200 ildən sonra bu daha çox belə elmi tədqiqatlarla... Təhsilini tatdır. Burada bizim bir maraqlı sualımız var. Turacı Səhmət olmasa bunu səsləndirək. Görürsənsə? Oh my God. Bunu indi mən Azərbaycan üçün tərcümə eləyim mi? Azərbaycancaya. İstəyirsən əvvəl oxuyaq, sonra tərcümə eləyək. Criticism of economics on very possible front has made economists very keen on trying to prove that economics is an important social science. Behavioral and experimental economics has started showing the academic world that economics can actually tell us a lot about behavior of economic agents. I have never heard about neuroeconomics, so sounds a lot like behavioral economics. What is the neuro part of the part about? About it. Tercüme. Tercüme de eləsəz kısaca sual hocam. Yəni ki, yəqin burada sual əsas olur ki, yəni davranış elmləri aydın deyil, davranış iqtisadiyyatı, bəs bu neuro hansı hissəsindədir? Yəni ki, hansı, yəni nə qədər önəmlidir? Yəni onda belə ümumi danışaq, yəni neuro iqtisadiyyatda neuronun, davranış iqtisadiyyatında neuronun, yəni ki, yaxud da beynin önəmi nədir? Bəs biraz bunun əvvəl qısa danışdıq. Çox bəsir bir şey deyəm də. Yığım, iqtisadi yığım. Məsəl üçün, sizin əlinizdə 100 dollar. Bu 100 dollar neçə manatını xərcləməlisiniz, neçə dollarını bu gün xərcləməlisiniz, neçə dollarını sabaha göndərməlisiniz. Böyük makro iqtisadi modellərdə deməli, yığım miqdarı böyük önəm daşıyır. Çünki cəmiyyət çox yığanda
yığım artım pul olanda toplanır. İnvestisyon çoxalır. İnvestisyon çox olması tak ki kapitala çıxışı olmayan amma yaxşı bazar olan insanlara imkan yaradır ki onlar banklardan borc alıb tak ki yeni ideyalar üzərində işləsinlər. Onları demək iş yerlərinə çevirsinlər falan. İndi sual olunur. Bəzi insanlar görür ki daim əlinə düşən pulu xərcləmək istəyir. Bəziləri isə yığmağı çox istəyir. Bu ailədən gələn bir şeydir mi? Yoxsa bunun beyində bəzi hissələr var ki, bunu diktə edir. Və bəzi şəraitlərdə həmin o beyin hissəcikləri daha aktivləşdi, aktiv rol oynayır. Məsəl üçün, bu böyük bir sualdır. Yəni, insanın o bugünümü sərf edim, yoxsa bunu öyrənməyə çalışırıq, məsəl üçün. Və burada yəni, bu davranış modelidir, yoxsa insanda genetik olaraq belə bir şey, yəni siz belə bir fərqləndirmə aparırsınız? Bəli, genetik tərəfi də var bunun. Bunun mühitdən asılı olan tərəflər də var. İndi məsələn sual olur ki, genetikdən asılı olan insanın ola bilər mi? Bəli. İndi məsələn sual olur ki, bəzi insanlarda bu nə qədər ağırlıq göstərir ki, genetik tərəfi. Həqiqətən belə bir tendensiya var mı? Bunu öyrənmək maraqlıdır məsəl üçün, ən azı mənim üçün. Ona görə məsələn bu məsələdə də dediyim kimi öyrənmək olar ki, məsələn, niyə bəzi insanlar bu cür davranır, bəziləri fərqli davranır. Və yaxud da qida seçimi. Bəzi insanlar məsəl üçün ağır çəkilidir. Yəni söhbət burada gözəl görünməkdən getmir artıq. Amerikada 7-8 ştatda obesity rate, yəni ki köçlülükdən söhbət keçməyən, onun lap üst səviyyəsində artıq çəkilidir. Və bu artıq demək ürək damar xəstəlikləridir, hepatit və başqa xəstəliklərində formalaşmasına səbəb olur və sonda həmin insanlar nə olur gəlir xəstəxanalarda daha çox xərcləyir. Sual ortaya çıxır ki, bu insanların sağlam qida seçməsini necə təmin edək? Bu insanların beyindəki kimyəvi proseslərlə mi bağlıdır? Yoxsa bunların davranışlarındakı o belə deyim də, yəni ki, o habit dediyimiz nə, bizim də var, yəni ki, vərdişlərdən mi bağlıdır? Bu kiçik arasındakı o qarşı durma neçə faiz tutaq ki, bunun beyinlə bağlıdır? Əgər bu insanın tutaq ki, beyində problem varsa, bəlkə ona biz həm də dərman verməli, yəni ona müəyyən dərman professionalı ilə demək ona kömək etmək lazımdır. O zaman seçimlərini dəyişmək üçün onlara dərman vermək. Biraz çox qeyrət qisas, yəni sonra tənqid olmaq istəyir. Yəni, bəli, yəni bəlkə orada onların neuro boşum çift taxacaqlar bizə, masonlar. Yox. Mən Elon Musk'ı dinlədim. Çox bu anla Joe Rogan'a verdiyi intervyusunu dinlədim. Yəni çiplər kifayət qədər real bir gələcəkdə və onun mexanizmini izah elədi. Siz dediniz ki, korteks frontal bu zonaya yerləşdiriləcək və müəyyən şey, gerçəkdən bu artıq hansısa bir neçə bir ilə yəqin ki, insanlar üzərində aparıla biləcək. Və burada free will onu, olacaq əfsanələrdən biri. O variantı çıxara bilmərik ki, burada həmin o davranışı öyrənmək məqsədləri olacaq ya olmayacaq. Kesinlikle, yani saf öyrənmək məqsədidir. O da olabilir. Amma bununla bağlı Məşhur bir düşünür var Amerikada, Sam Harris. Məsələn, o ümumiyyət iddia edir ki, azad seçim, free will deyə bir şey yoxdur. Çünki istənən insanın hərəkətlərinin böyük bir əksəriyyəti onun daxili neuro aləmindəki o proseslərlə ötürü və bu arada, yəni o hormonların təsiri olsun və yaxud da başqa beyin seçiklərinin hər insanda fərqli cürdür. Yəni ki, doğulma şəraitimiz, genetikamız burada rol oynayır və biz hər birimiz bizim o genetikamızın, bioloji kimliyimizin o mən etdiyi dar çərçivədə hərəkət edirik. Oradan çıxa bilmirik. Belə fikirlər. Əslində düzdür. Fiziki proseslər hamısı, əgər xatırlayırsınızsa, orta məktəbdə xatırlayın. Fiziki proseslərin hamısını biz vakum şəraitində aparırıq. Düzdür, hansı reaksiyalar. Lab şəraitində. Və idealda vakum heç vaxt olmur da. Yəni, insan da həmin o vakum şəraitində ola bilməz. Ona çoxlu dini, irqi, irsi, milyonlarla yaşla bağlı səbəbləri var ona təsir edən. Və bu situasiyada ön yargılar, hə? Biraz ön yargı tərcümə olunur. Onu bayağı biz uğraşdıq tərcümə eləmək üçün. Ön yargı, qərəz, meyil, təmayül. Bunun rolu nə dərəcədədir? Mən sizə çaşıb elə doktor müraciət eləmək istəyirəm. Doktordur da, medikal deyil, amma doktor. ön yargıların alıcılıq davranışında, ümumiyyətlə iqtisadiyyatda ön yargılar nə dərəcədə
təsir edir insanlara? Bilirsiniz, yəni farklı model var. Birincisi odur ki, hər bir insan dediğim kimi rasionaldır və bütün yəni əhəmiyyətli qərar vermə anında deməli nəzərə alır və qərar verir. Elə deyil. Bu rasionaldır. Var Bayesian deyirlər. Yəni ki, bias mərkəzi düşünmə modeli var. Bu da deyir ki, insanın bir mövcud biliyi var, kimliyi var, istəyə yanaşması var. Bir yeni məlumat var. Bu yeni məlumat əldə edəndə biz yeni məlumatı götürürük, belə lorlu desək. Oradan tanıyırıq. Mövcud məlumatla tutuşdururuq və biz həmin o mövcud informasiya biliyimizin məyin hissəsini dəyişirik. Yəni, update edirik. Aha. Və bu dəyişmənin də yəni bu keyfiyyətinə görə insanlar fərq edir. Məsəl üçün, bəzi insanlar tutur ki, informasiyanı 100% qəbul edir. Yəni, bütövlükdə qəbul edir, sorğusuz. Bəziləri isə onun tutur ki, məyin hissəsini qəbul edir. Və bu tendensiyaya görə biz, məsəl üçün, insanların fərqləndiyini görürük. Məsəl üçün, bu ən çox yenə o məşhur COVID-nin və vaksin məsələlərində görürük. Məsələn, bəzi insanlar COVID vaksin yoxdur, amma məsəl üçün elmə inam nə qədərdir? O elmə tapıntıların işığında insanlar həyatları nə qədər dəyişirlər? Bu da böyük bir sualdır. İndi qərəzlər belə rol oynuyor ki, bizim, necə deyim, kənara çıxmalarımızı biz ümumi şəkildə insanların gərək kənara çıxmalarını öyrəndikcə, problemləri etdikcə, biz daha və o problemlərin o belədir, həll yollarını da ortaya çıxmağa çalışırıq. Məsələn, qida səsi yığım olsun. Hə, bilir ki, məsələn, bu faktorlar insanların optimal davranışdan kənarlaşmasına səbəb olur. Və bu səbəbi biləndən sonra biz onun aradan qaldırması üçün də bir növ yol təklif edə bilirik. Bilmiyorum, sualınıza tam cavab verdim. Əslində bir sualım çıxdı burada. Belə qabaca izah eləsək, siz bunu deyirsiniz. Məsələn, Azərbaycanda böyüyüb yetişmiş bir adam gedir Yaponiyaya və Yaponiyada dörd künc qarpız görür. Bu meyvəni alır əlinə, dörd künc olması etibarilən qarpızın əsas əlaməti olan dairəviliyinə, çevrə olmasına oxşamır. Kəsir onu görür ki, yox, bu meyvə olaraq oxşuyur. Gedir o məlumat bilgi bankına, qarpız nə idi, dışında belə zolaqlar var idi, içində toxumlar var idi, rəngi buydu, dadı buydu. Qarpızdır və update edir ki, hə, qarpız sadəcə bu formada deyil, bu formada da ola bilər. Orada bəzi şeylər əlavə edir ki, məsələn, qarpızın içi sarı ola bilər, dörd künc ola bilər, amma bu hələ də qarpızdır. Amma bir də bunu qəbul eləməyən adamlar var. Deyir ki, bu qarpız deyil. Yəni, bu başqa bir meyvədir. Bu öz uydurduqları meyvədir. Bu qarpız deyil. Bu bizim informasiya münasibətimiz. Bayas bunun harasındadır? O qərəz və yaxud da ön yargı. Bu əlaqənin harasındadır? Deyək, sizin həyatınız, gəlir mənbəyiniz, qarpızın kütləvi şəkildə olması üzərinə qurulubsa, siz o qarpız dörd künc olan, kvadrat olan qarpızın qarpız olduğuna inanmayacaqsınız. İnanmaq istəməyəcəksiniz. Çünki o update olunma bu halda sizin üçün böyük bir xərcdir. Təkcə psixoloji, eyni də maddi bir xərcdir. Ona görə də burada çox önəmli, yəni biasin əsasında, prejudisin, yəni ki, ön yargının əsasında psixoloji və maddi amillər dayanır. Psixoloji amillər olur. Məsələn, tutaq ki, mən illərlə bir şey etmişəm və bunun düz olduğuna inanmışamsa, günün birində, 60 yaşında, mənə biri gətirib başqa bir informasiya verir. Və baxıram ki, bu informasiyanın işığında mənim bütün həyat boyu dediklərim düz deyilmiş. Yəni, yalan deyil, çünki mən bir inanım demişəm. Siz nəyini yərsiniz? Yəni, mən səhv etmişəm demək deyərsiniz mi? Yoxsa, yox, bu başqa bir yanaşmadır, heç əlaqəsi yoxdur mənim dediklərimlə. Çünki orada bir mənəvi bir xərc var, elə deyil. Çünki siz öz legasiyonu... Güzəşdə gedirsiniz, səhv elədiyinizi qəbul edirsiniz. Elm ona görə, məsələn, bəziləri elmi tənqid edir ki, elmdə daim bir səhvlər ortaya çıxır. Bir məqalə ortaya çıxır, mənim olur ki, neçə məqalə səhv edilmiş. Çünki elmdə bu var. Elmdə informasiya işığında update olunma var. Çünki siz qəbul etməsəniz belə, başqaları görəcək yox. Yəni, mərkəziyyətçilik yoxdur. Amma məsəl üçün, dogmalarda, məyin sistemlərdə bu yoxdur. Çünki onlarda o bilik update olunsa, bütün sistem çökməlidir. Dinlə. Ona görə, məsələn, bəzi dogmaların hələ də
master dövrümüzə qədər gəlib çıxdığını görürük. Çünki bu dogmaları daşıyanlar o yeni məlumatlar ışığında update edə bilmirlər. Elmin də fərqi budur. Elmdə hər kəs hipotez ortaya qoyur. Hipotez argumentasiya olunur, sonra sübut olunur. Yəni eləcə bir şey yoxdur, növbətiyə keçək. Aha. Elmlə əxlaq arasındakı çatışma. Amma məsələ demək yox, konservatizm, ha? Burada konservatizm və insanın nə dərəcədə dəyişə bilmək bacarığı nədir? Yox. Bəli, yəni dəyişmək çətindir. Yəni belə bir şey var, adiagnostikada. Yəni dəyişməyə ilə bağlı bir fobiya var. Çünki insan, yəni bütün primatlarda da var, bu insanda da var. Çünki mövcud sistemi dəyişmək narahatçılıqdır. Yəni xərc tələb edir, psixoloji xərci var. Və ona görə insanlar, cəmiyyətlər yəni ki, həmişə bir müqavimət göstərirlər. Yəni yeni hər şey müqavimətlə qarşılanır, elə deyilmi? Yeni nəsə bir şey gələndə birinci reaksiya negativ olur. Yəni ki, bu hər dəfə mənim alışdığım deyil. Bu hardan birə çıxdı? Necə oldu? Yəni bu konservativ reaksiyadır. Amma cəmiyyət onu verməlidir ki, sən o açıq olmalısan, o dəyişimə açıq olmalısan. Elə deyilmi? Məsələn biz COVID-19-da məsələn mənim ömrü boyu inandığım bir şey var idi ki, açıq havada virus yaşamır, keçmir. Açıq, məsələn, bizə həmişə öyrədiblər ki, qrip oldun, daha çox açıq havada gəzməlisən və s. Və birdən belə COVID-19-u dedilər ki, açıq havada maska ilə gəzmək lazımdır və siz demiş ki, mənim beynimdəki bütün sistem dəyişdi birdən belə ki, açıq havada da virus keçə bilər insan. Amma sizdə dəyişdi. Bəli. Dedik ki, sizdə burada ki, məsələ var da, yəni siz həmin o informasiyanın səhihliyinə, doğruluğuna inanırsınız. Aha. Və sizdə yeni informasiyanın ışığında dəyişmək hissi var. Yəni ki, qabiliyyət. Amma bəzi insanlar bir ya o gələn yeni informasiyanı sorğuluyor ki, sorğulamaq lazımdır əslində. Yəni ki, heç bir yeni informasiyanı çox-çoxuna qəbul etmək lazımdır. Amma müəyyən mərhələlərdən keçəndən sonra yəqin bunu qəbul etmək də vacibdir məncə. Ondan sonra da dəyişməyi bacara bilmək lazımdır. Amma çətindir. Yəni ona görə yaxşı ki, həyat dəyişir, nəsillər dəyişir. Çünki hər bir nəslin dəyişmə limiti var. Bizdə yəni tam dəyişə bilmək hər insanın bir ona görə bizim üçün yox, bəlkə bizimdən sonraki nəsil üçün dəyişmək daha asan olur. Onların dəyişə bilmədiyi nöqtələrdə növbəti nəsillər dəyişə bilir və beləliklə bir proses var, bir inkişaf var. Demək sizin laboratoriyanızın hədəfi daha çox dəyişə bilən insanlardır. Yox, siz konservatorlarla işləmirsiniz yəqin beləcə. Çox suallar verirsiniz. Mən bu suallara cavab verməyə çəkinirəm. Yəni biz suallara buyuruq, suallara cavab veririk. Amma son nəticədə bu insanlar necə reaksiya edəcək? Bu tamamilə onundur. Yəni bizdə belə bir dağma yoxdur ki, biz nəsə dünyanı dəyişirik, nəsə yeni bir insan belə yox. Yəni sadəcə suallarımız var. Yəni biz niyə bunu edirik? Gəlin bunu tapaq. Ediriksə yaxşı. Bəs bu mənfi bir haldırsa, bunu aradan qaldırmaq üçün resept nədir? Yəni bunun bu çözüm nədir? Aradan qaldırılmalıdırmı? Bəlkə bu instruktiv bir şeydir. Bəli, bəlkə qaldırılmalı deyil. Əgər qaldırılmalı deyil. Ondan sonra bizim təqiqatımızın ikinci hissəsini oxumayın. Yəni. Burada belə bir sual var səndə. Burada bir məndə də var. Siz də oxuyun hocam ilk. Aha, bir dəqiqə yenə də ingiliscədir sual bir dəqiqə. Why do we need neuroeconomics if behavioral economics can control four variables such as gender, certain preference, demographics and pretty much anything? One can construct an experiment that will control for certain variables automatically. Could you please give me an example of a question where neuroeconomics can answer that behavioral economics cannot? Yəni qısaca deyək ki, çox üzr istəyirəm. Sonuncu hissəsini Turac tərcümə elə ki, yəni aydın olsun. Sonuncu cümləni. Aha. Əslində böyük anlamda bunu soruşur ki, Zərif, Zərifə də salamlar burdan. Zərif böyük anlamda bunu soruşur ki, neuroiqtisadiyyatla davranış iqtisadiyyatı arasındakı fərqi soruşur əslində böyük anlamda. Deyir ki, mənə edə bilərsiniz, nümunə verə bilərsinizmi ki, neuroiqtisadçılar bu suala cavab verə bilər, amma davranış bilimçilər, davranış iqtisadçıları cavab verə bilməz. Bəli, düzdür. Yəni, Zərifin dediyi ki, cinsiyyət olsun, gəlir səviyyəsi olsun, bizim o demografik və deməli, kimliyimiz olsun, bunlar təsir eləyir. Amma bəzi məsələlərdə ki, mən dediyim kimi, davranış iqtisadiyyatı bəzi suallara cavab verə bilir. Məsəl üçün, çox bəsit bir misal deyim, mənim sevdiyim misaldır. Biz düşünürük ki, bir məhsulun qiyməti yüksəkdirsə, onun keyfiyyəti yüksək olmalıdır. Bu, əslində, belə deyim də,
düzgün bir yanaşma ola bilər. Çünki qiymət eyni zamanda keyfiyyətli siqnalıdır, keyfiyyətin göstəricisidir. Amma həmişə belə deyil. Yəni bildiyiniz kimi bəzən keyfiyyətlə qiymət arasındakı münasibət pozula bilir. O korrelyasiya var. Bəli, bəzən pozula bilər. Çox sadə misal getmişsiniz, tutaq ki, şərab deməli restoranına və müxtəlif şərablar var. Elə deyil. Şərab, amma siz fərqi tam bilmirsiniz. 10 dollarlıq şərab görürsünüz, 60 dollarlıq, bir də 120 dollarlıq. Deyirsiniz, daha ucuzunu tapdım. Maladet məni. Bəli, amma məsələn, yaxşı bir mühitdəsinizsə və siz həqiqətən də, məsələn, hansı şərab daha dadlıdır? 120 dollarlıq şərab mı daha dadlıdır, yoxsa 10 dollarlıq şərab mı? Təcrübə eləsəniz, mən sizə desəm ki, bax, 10 dollarlıq şərab, bir də 120 dollarlıq şərab. İkisini də içsəniz və mən 100% deyəcəksiniz ki, 120 dollarlıq şərab daha dadlıdır. İndi mən sual verəm bunu. Mən siz bunu nəyə görə deyirsiniz? Bir ola bilər demək istəyirsiniz ki, siz şərabdan yaxşı başınız çıxır və siz fərqi yaxşı tuta bilirsiniz. Çünki bu sizin sosial statusunuzu göstərə bilər. Yəni sizin bilikli, kültürlü olduğunuzu deyə bilərsiniz, deyil? Ki bunu da içmişəm, fərqi bilirəm. Bəli, bəli bilirəm. Yəni mən bu bütün mümkün şeyləri bilirəm və mən keyfiyyətli, yəni o vaxtdan yəni keyfiyyətli yaxşı bilən insanam. Kalitədən anlarım. Bəli. Ya da deyə bilərsiniz ki, və yaxud da bəlkə həqiqətən 120 dollarlıq şərab daha çox belə deyim də, daha dadlıdır. Bu bilmirik. Yəni bunu təcrübə eləsək, insanlara mən ucuz və bahalı şərab versəm, o insanlar bahalı şərabdan daha çox zövq aldıqlarını deyəcəklər. Məşhur bir eksperiment aparıblar. Başqa bir laboratoriya bizdə yox. Plazma və onun müəllifləri. Onlar fMRI alətindən istifadə ediblər. Daha dərində o beyindəki qan kütlələrinin dəyişməsinə görə hansı beyin hissəcilərinin daha aktivliyini ölçə bilir. Və onlar, belə deyim, yenə iki eyni şirabı götürürlər. Birinin üstündə 10 dollar yazırlar. Birinin üstündə deyək ki, 90 dollar yazırlar. Əvvəlcə sizə 10 dollarlıq şirab verirəm. Eyni şirab daha içirsiniz. Sonra 90 dollarlıq içirsiniz. Və bunlar hamısı beynindəki hərəkət görsən, yəni ki, izlənilir. Və sual verilər, istəyirsə 90 dollarlıq şərab daha dadlıdır. Sonra beynə baxırlar, beyindəki ləzzət hissəsi ki var, onu əsas o stimullaşdıran, bizə o ləzzət informasiyasını verən. Baxırlar ki, həmin o hissə 90 dollarlıq şərabı içəndə daha çox aktivləşir. Yəni siz mənə deyəndə ki, 90 dollarlıq şərabdan daha çox zövq alıram, siz yalan danışmırsınız. Beyniniz həqiqətən 90 dollarlıq şərabdan daha çox zövq alır. Çünki siz düşünürsünüz ki, yüksək kaliteli bir şeyi yəni istehlak edirsiniz. İstifadə edirsiniz. Bəli. Amma bu çox maraqlı yerə gəldik. Bunu artıq neuroiqtisadçılar müəyyən eləyir, elə? Bəli. Və burada artıq bunu davranış iqtisadiyyatı ilə etmək çətindir. Çünki mən bilmirəm axı siz nə qədər mənə düzgün deyirsiniz. Amma siz beyninizə həqiqətə baxıram, görəm ki, yox. Həqiqətən də sizdə 90 dollar. Buna inanır. O şey, o kartın üzünə çıxır da şeylər, o zövq əyrisi tam yuxarı çıxır. Yəni siz həqiqətən çox zövq alırsınız. Səmimidir insan, səmimidir. Amma mən bunu bilməsəydim, dedim ki, 100% yalan danışırsınız. Yəni siz sadəcə özünüz. Efekti. Bəli? Placebo efektidir deyərdiniz, inanıb buna. Bəli, placebo efektidir. Yəni bunu ölçmək neuro gözləmləmə olmadan mümkün deyil. Aha. Amma ki, çox maraqlı bir şeydir. Məsələn, bu dediyiniz təklif olunur, tutaq ki, yüksək cəmiyyət toplantısıdır və orada bahalı olduğu deyilən şərab gətirilib və hamı içib bunu, deyir ki, bu gerçəkdən, bu eyni mənim Fransada içdiyimi oxşuyur, deyir. Burada deyir ki, yəni, mən Fransaya getdim, İngiltərədə biz hep bundan içeriz falan zaten. Amma orada biri çıxır, status etibarilə hamısından yuxarıdır. Və hamısından və başqa bir şey demək özgürlüyü var onun. Çıxır deyir ki, yo, benim dün aldığım 10 dolarlıq bundan iyiydi məsələn. Turad, bundan bağlı çox uyğun bir şey danışmaq istəyirəm. Buyurun, demək, demək biz səhirlərdən birinə redaksiyanın adından hədiyə aparmaq istəyirdik. O bilirdi ki, kolleksiya eləyir də çaxırları. Təxmin elədim kimdir. Mən someliyə, mən bizim Texnopolis verilişində gəlmiş bir someliyədən soruşdum və təbii ki də mən öz mahiyyəti etibarilə, mentallıq etibarilə ki, biz həmin insana bahalı mı bir şey bağışlayacaq, əgər bağışlayacaqsa, hansı marka olsun və s. O mənə çox belə klasik bir şey dedi. Dedi ki, 19 manata sərflənmirəmsə, Gəncə Çaxır Zavodunun portveyni var. Amma onun, mən doğrudan bir anlıq error ki, necə ola bilər? Dedi, amma onun tarixçəsi var. O 1990-cı ildə tökülmüş
şərabdır. Və siz bir onu aparacaqsınız və səfir onu qiymətləndirəcək. Çünki bu, bu tarixçəsi olan bir şeydir. Yəni, mən özlən göstərmişsiniz. Bəli, mən onun yanaşmanı ümumiyyətlə gözləmirdim. Yəni, dediyiniz ki, həmin o zövq effekti var. Yəni, insana göstərəcəyim ki, bu 90-cı ildən tökülmüş bir çaxırdı Azərbaycan Gəncə Zavodunda və tamamilə ayrı cür qəbul edəcək. Ona görə də, yəni, biz istehlakçı olarkən o faktorların hamısı özünü göstərir gerçəkdən. Deməli, tərbiyə. Aşağı-yuxarı, bəli, aşağı-yuxarı həmin şərabların kimyəvi tərkibi eynidir. Kimyəvi tərkibi, amma biz onların storiesi, onların bizə yedirdilən, bizə verilən hekayəti önəmlidir. Elə deyilmi? Bəli, yəni bu əslində çox maraqlı mövzu toxunursun. Yəni insan nəyə dəyər verir? O dəyər verdiyimiz şeyə, verdiyimiz dəyər necə formalaşır? Buraya gəldik. Burada yəni hekayəsi var bu işin. Bu işin məndə o mühitdə mənim şəxsi hekayəm var. Yəni dedim ki, yəni, ona görə məsəl üçün məsəl marksizmlə başladınız. Marksizmdə məsəl üçün dəyərin bir ölçülü yanaşması var. Elə deyil. Eləyibsə o qədərdir. Amma onun cəmiyyət tezliklə uzaqlaşır, çünki məntiqli deyildi. Yəni, məsəl üçün, bəzi şeylər var ki, işçi onlara çox vaxt sərf eləyib, amma mənim üçün o qədər dəyərli deyil. Əksinə, bəzi şeylər var ki, daha az vaxt sərf olunubdur. Amma mənim üçün şəxsi olaraq dəyəri yüksəkdir. Ona görə, məsəl üçün, hazırda dediyiniz kimi, konsept çox önəmlidir. Məsələn, restoranları görürsünüz, bəzi eyni yeməkdir, amma görürsünüz, daha yüksək qiymət verir. Çünki o sizə təkcə yeməyi satmır, konsepti satır. Michelin ulduzu var məsələn, bunun 3 Michelin ulduzu var. Yəni əslində o Michelin ulduzu nə bilim çox adi bir kiçik kafedə olan bir daddan ola bilsin ki elə eynidir, düzdür? Amma onun storiesi var, sənə satılan storiesi var. Bəli, bəli. Yəni bəlkə də o fərq çox azdır, amma o qiymət fərqi daha çoxdur, proporsional deyil. Çünki bəli, o dediniz kimi sizə mənim bir bəzən status satır. Məsəl üçün, bəzi insanlar o dediyiniz kimi bahalı şərab içir ki, mənim məclislərdə mən bundan içmişəm deyə bilmək üçün. Aha, bəli, bəli. Bu səbəbdən təsdiqləyir bunun yaxşı olduğunu. Bəli, amma əslində baxda mexaniki saatların, məsələn, maya dəyəri 10 min dollardan heç vaxt baxa ola bilməz də. Yəni, metal İçində istifadə olunanlar. Ondan heç vaxt baxa ola bilməz. Amma İsveç saatları 10 min dollardan o yana başlayır. Bu insanlar nə satırlar? Mutluluq satırlar. Status da marka. Status satırlar. Dominantlıq satırlar, yox? İndi sual olunur, bu rasionaldır mı həmin sahada 15 min dollar vermək? İrrasionaldır. Hansı aspektdən? Yox, hansı aspektdən? Bəli, məsələn, əgər mən 100 milyonluq kontaktların imzalandığı bir biznes mövzusunda işləyirəmsə, təbii ki, mən orada 15 min dollar sahada taxmağa məcbur olacaq. Çünki o saat sizin statusunuzun bir hissəsidir. Bəli. Amma maşın da o şəkildə. Bəli. Yəni, Jeff Bezos inanmıram ki... Bu da Kaçxan dediyi məsələ, o artıq o statusu keçib, o artıq o elə bir şeydir ki, o onun o deyirəm, Max Zuckerberg deyir ki, siz hamınız mən deyir, tişörtdə gəzirəm, amma qalsuqları işlədirəm. Bu əslində mən qalsuq taxmamalıyam anlamına gəlmir. Sadəcə o elə səviyyədir ki, artıq onun üçün əhəmiyyət yoxdur. Amma mən yenə Facebookda işləsəm, heç deməyim, yəni başqa bir biznes şirkətində, yəqin ki, qalsuq taxmalıyam, çünki mənim dəyərləndirildiyim, yağlandığım detallar fərqlidir. Çərçivə ayrılır, düzdür. Çox qaba deyək də, Azərbaycanda bəlli statusda qadınların qızıl toplaması kimi. Çünki bu onların qəbul şeydir də, toyda yazdı üstümdə məsələn qızıl görsünlər deyir. Sonra da bu get-gedə təqlidi məsələn taxır, çünki orada qəbul görmək bu lazımdır. Bunu görəcəklər, aha, okey, sən qəbul olundun. Və yaxud da o qədər sadədir ki, o qədər oxumuşdu ki, bircə dənə klon taxmışdı. Bu, bəlli bir təbəqədə gedən söhbətdə. Burada bir neçə sual var, əgər icazə versəz oxumaq üçün. Buyur, buyur. Aynur xanım, sizdə yoxdursa, mən oxuyum sualları. Aha, bir dəqiqə. Sən oxu, burada yeni tamam. Sual var. Aha. Suğra Cəfərova deyir ki, həmişə görüşləri bu vaxtda təyin edə bilərsinizmi? Suğra, biz gözlədik ki, Ramazan bitsin. Nurlan Məmmədov. Deyir ki, ön yarğı məsələsi daha çox discrimination economy-də Professor Gary Baker tərəfindən gözəl qələmə alınır, amma ondakı ön yarğı irqçiliklə bağlıydı. Əgər bu barədə məlumatınız varsa, bizə biraz keçsəz yaxşı olar. Hüseyin Abdullah mənə çox böyük bir belə elədi ki, universitetimizin adını səhv yazmışsam. Mən sadəcə Texas University yazmışdım, üzr istədik.
confirmation bias olduğunu deyir. Deyəsən o qarpız məsələsi ilə bağlı deyir. Kəramət Murad da deyir ki, deyəsən bu seçimlər konfor alanının dışına çıxma fobiyası ilə yaxından bağlıdır. Pərviz Abbasov da salamlayır. Suala qayıdaq. Gary Baker'ın qələmə aldığı ön yarğının irqçiliklə bağlı olması. Əgər bu barədə məlumatınız varsa, qısaca. Baker'ın nəzərləri daha çox indiki hal-hazırda crime economics-də istifadə olunur. Yəni cinayətlərin öyrənilməsi, hansı halların cinayətlərin vüsət almasına səbəb olmaması ilə bağlı məsələlər onlar daha çox istifadə edirlər. Amma burada düzdür. Yəni ön yarğıların irqçilik tərəfi var, statistik tərəfi var. Məsəl üçün statistik ön yarğı çox bilinən bir şeydir. Tipik misaldır. Gecə vaxtıdır yolla gedirsiniz maşında bir necə deyim bunu politik cəhətdən. Ağ dərili yox, qara dərili. O söz demək istəmirdim, amma siz dediniz. Geç başa. Yox, siz deməmiş oldunuz. Yox, qara dərili korrekt, yəni istifadə olunur. Ha, okey. Yəni bir Afrika əsilli Amerikan da deyə bilərəm, amma qara dərilidən istifadə olunur. Yəni məsələn elə bir insan yolun qırağında sizdən sizin maşına minmək istəyir. Və ya da əksinə başqa bir otostop çəkir. Olan, otostop çəkir. Yaxud da ağ dərili minmək istəyir. Bəli, statistik olaraq bəzi etnik qruplarda cinayət faizi yüksəkdir. Yəni bu statistikdir. Yəni burada bu bias yoxdur, qərəz yoxdur. Və sizin həmin anda o insanı maşınıza almamağınız məntiqlidir, rasionaldır. Amma burada sizi təsirləndirən nədir? O statistik qərəz. Çünki siz statistik məlumatların işığında o qərarı verirsiniz. Elə deyil, yəni ki, o bias, o stereotyping də oradan gəlir. Nəyə görə insanlar stereotyping edir? Çünki stereotyping etmək ümumiləşdirmək asanlaşdırır. Rahatlaşdırır da, rahatlaşdırır. Ağ qaranı görür. Hər şey öz rəfindədir. Hər şey rəfindədir və sənə yaradıcılıq tələb olunmur. Yəni bu da qara dərli insansı cinayətkardır. Qorxulmur. Almadım, bitdi, getdi. Özümü qorudum. Yəni daha rahat. Belə yaşamaq daha rahat. Burada görürsünüz, cəmiyyət yoxdur. Siz varsınız və sizin daxili aləminiz var. Bəli. Bizim üçün önəmli qərar vermə zamanı iki əsas faktor var da. Biz bir cəmiyyət üçün, yəni qərarlarımızın verilməsində cəmiyyət rol oynayır. Çünki biz qərarları Bakumda vermirik çox vaxt. İnsanlar bizi görür və onların bizim haqqında olan düşüncələri, təəssüratı bizim üçün çox dəyərlidir. İkinci məsələ də odur ki, bizim daxili aləmimizdə bizim özümüzün özümüzə baxışı. Bu burada yalan yoxdur, mən bilirdim. Amma orada mən o daxilimdəki Samirə necə izah edeyim ki, mənim qərarım məntiqli idi? Stereotyping. Deyirəm, baxdı, axı, statistik olaraq bu daha təhlükəlidir. Ehtimal yüksəkdir ki, o insanın maşına minəndən sonra səni bıçaqlayacaq. Və mən bundan istifadə özüm rahatladıram. Amma bu da... Amma cəmiyyət yoxdur dediyiniz yerdə də cəmiyyət var əslində. Referanslarımız var cəmiyyətdən aldığımız. Yox, mən özüm üçün var, bir də var mən başqaları üçün yox. Bəli, insan dedik ki, o üçün mən necə formalaşmışam? Həmin nöqtəyə qədər mən cəmiyyətlə münasibət olub daxilindəki məni inkişaf etdirmişəm. Yəni, o cəmiyyət... Kognitiv dissonans gedir də, əgər sən onu uyğun qəbul etməsən. Kognitiv dissonans o vaxt yaranar ki, mənim o keçdiyim həyat yolu mənə bir şey öyrədib. Bəzi zaman mən fərqli bir şey etmək istəyirəm və burada demək, o dissonans yaranır. Mən o dissonansı aradan qaldırmaq üçün bir yol tapmalıyam. Ya özümü aldıracam, ya da dediyim ki, bu statistik məlumatların köməli, əslində bu daha təhlükəlidir, sən düz qərar verir. Yəni, qərarı Samir vermir əslində. Samirin təmsil elədiyi cəmiyyət verir, sosioloq olaraq. Eyni situasiya 1860-da olsaydı ki, irqçilik ayıb bir şey deyil. Norma sayılırdı. İşte, 1820, yəni normadır. Norma, işimayr o normadır. Bəli. Onda daxildəki Samir bu qədər əziyyət çəkməyəcəkdi o qərar verən. Dediyiniz kimi, o daxildəki insanımız da bizim, özümüz də cəmiyyət formalaşdırır bir şəkildə. Sənin sualın, mən bitdi siz olun. Burada yəni oxudum. Düzdür, bu çox əhəmiyyətlidir. Qərəzlərin statistik tərəfi var. Başqa bir şey ağlıma gəlmir. Confirmation bias demişdi Hüseyin, deyəsən, səhətməmsə. Bəli, confirmation bias, yəni bu qərəzə verir. Yəni, çünki insan bildiyi şeyin təsdiqini tapanda sevinir, elə deyil. Çünki bizə əslində etdiyimiz fəaliyyətlərin düz olduğunu deyil, elə deyil. Yəni, boşa deyilmiş sən. Bilinən bir patternindən gedirəm, yes! Deməli, həll eləyə biləcəm. Amma bu da proqresə gətirmir də, başa düşürsən o da. Bəli, çünki Amerikada bu çox açıqdır. Məsəl üçün, əgər siz Respublikasısınızsa, Fox izləyirsiniz, Demokratsınızsa, CNN izləyirsiniz. Çünki hər ikisi, yəni CNN dedikləri demokratların biliklərini,
konfirm edir və onlar yaxşı hiss edir. Axşam yorulmuşsunuz, axşam evə gəlmişsiniz, sizə challenge olmaq lazım deyil. Sizə təzədən o beyni düşünmək ki, mən harada səhv etdim. Çünki şeyiniz mental deməsi resurslarınız azdır. Sizə sadəcə televizor, bəli, televizorun arxasına keçib sizə xoş bir hiss lazımdır. Əgər respublikasınızsa, mən Fox-a baxmaram, çünki orada mənim biliklərimin düz olduğunu deyirəm. Challenge lazım deyil. Və mən demokratamsa gəlirəm CNN-ə baxıram. Və bu da nə olur? Polarization, o qütləşməni artırır. Yəni ki, hər insan öz inandığı şeyləri konfirm eləyən, təsdiq eləyən informasiyalara yönəlir. Və bu da həmin o iki fərqli informasiya mənbələrinin getdikcə böyüməsinə gətirib çıxarır və heç vaxt bunlar arasında ünsiyyət artıq getdikcə çətinləşir. Çünki böyüdükcə artıq dediyim kimi ünsiyyət qurmaq, ortanı tapmaq çətinləşir. Amma ictimai sferada bunların ünsiyyəti şey olur ha. Məsələn, Bottomor'un elitlər sosiologiyasında o deyir ki, respublikacılar və demokratlar sadəcə ictimai sferada kontrdılar bir-birinə. Əslində onların oxuduğu məktəblər, universitetlər, hətta golf oynadığı yerlər belə eynidir. Bunlar normal həyatda eyni təbəqən insanlar olmağa davam edir, amma ictimai arenada heç vaxt eyni diyaloq zəmininə gəlmirlər. Gəlməyəcək qədər uzaqlaşmağa davam edirlər. Təbii ki, bunlar hamısı eyni cəmiyyətin fərdləridir. Eyni sinifdə dərs keçə bilərlər, eyni kollektivdə işləyə bilərlər. Və burada təbii ki, kollektivdə olanda siyasət önəmli deyil. Yəni, bir iş mühiti varsa, o iş prosesi zamanı ortaya qoyan hədəflərin reallaşdırılması önəmlidir. Və ona görə mən təbii ki, mənim üçün önəmli deyil siz hansı dini və yaxud irqi və yaxud hansı dini siyasi kimlikdəsiniz. Amma bu kimliklərin belə deyəndə salient olduğu, qabardığı momentlər var. Məsələn, seçkilər vaxtı bu çox olur və kollektiv zamanı belə normal, yəni ki, vaxtı problem olmayan məsələlərin problemə çevrilməyə bağlıdır. Təbii ki, bu da o sizin o qütblərə nə qədər bağlılığınızla bağlıdır. Yəni, cəmiyyət heç vaxt qütblərdə olmur. Yəni, normal, ideal cəmiyyət odur ki, normal paylanma. Ortadakı qütblə, yəni həm, belə deyim də, respublikasların mild, yəni ki, mülayim tərəfi hissəsi və demokratların mülayim hissəsi çox olur. Deyək ki, 40-40, 80%, 20%-də də ki, uclardır. Bu normal cəmiyyətdir. Çünki onda o 40%-lik ki, ortadakı hissədə var, 80%-lik hissədir. Bəli, azlıq yaradır, ünsiyyət yaradır. Amma bir insan ucudadırsa, onun dəyişməsi çətindir. Məsələn, Amerikada bu nə olur? Bəzi ştatlar var, həmişə respublikacılara səs verir, ağırlıq olaraq. Bəziləri, məsələn, Texas respublikacılarındır, Kaliforniya, tutaq ki, demokratlarındır. Bir də swing state var. Yəni ki, yer dəyişən. Bəzi ştatlar varsa ki, o mühitdən asılı olaraq bəzən bu tərəfə oynayır, bəzən bu tərəfə. Və seçkinin də adətən onu oynayırlar, onlara oynayırlar. Nəticəsini onlar məyənir çox var. Çünki o kim, onlara çox xərç qoyulur. Sahir, bu bilirsiniz mənə nəyi xatırlatdı? Biz sosial şəbəkələri xatırlatdı. Adətən biz sosial şəbəkələrdə bizlə razı olmayan insanları çıxarırıq dostluğumuzdan. Yəni, özümüzə komfortlu bir ortam yaradırıq və bizə elə gəlir ki, gerçək həyat odur. Bizə etiraz etməyən, bizimlə bir fikirdə olan. Eyni model də bu saat demokratlarla respublikacılar arasındadır. Onlar ikisi də elə bir fərqli dünyalarda yaşayırlar bu insanlar. Və öz gerçəklərinlə yaşayırlar və çox az da olur ki, onlar kətişirlər. Təəssüf ki, müasir texnologiya bizə bu bubble deyirlər. Bubble-ları daha da böyüdür bizim üçün. Məsələn, baxırıq ki, insan, hər bir insanın öz düşüncəsinə uyğun bubble var və bu şarlın içərisində... Belə bir teoriya var idi, bubble-lar teoriyası, səhv eləmirəm. Çox maraqlı bir teoriya idi. Bilmirəm, amma yəqin ki, maraqlı olmalıdır. Ki, çünki, yəni, təqiqəmən başdan hansı istiqamətə yönələ bilər. Yəni, məsəl üçün, mən tutaq ki, respublikacıyamsa, dostlarım da respublikacı olur. Tutaq ki, həyat yollaşım da respublikacı olur. Yəni, və daim, o çevrədə dolanır. Bəli, o çevrədəki insanlarla ünsiyyət quran və mənə elə gəlir ki, dünya belədir. Facebook-da da baxırsınız ki, alqoritm ilə qurulub ki, siz nə ilə daha çox engage olursunuzsa, yəni ki, vaxt keçirsə, o alqoritm həmin şəxslərin postlarını sizə daha çox göstərir. Məsələn, mən tufacılığını tutaq ki, dünya görüşünü bəyənirəmsə, ondan çox deməli, like eləyəcəm və Facebook deyir ki, hə, Sami, sənin 700 dostun var, amma bu hissəsindən daha çox şey olsan və onlar daha çox göstərir. Və digər mənim uyğun olmayan, yəni uyğun olmayan dediyim finansiyasında hissələr mən görmürəm. Və getdikcə bu informasiya zəngin olduğu bir şərtdə əslində biz özü-özümüzü bu şarların içərisində həbs edirik və dünyanı öz balaca bucağımızdan görməyə çalışırıq. Bir dənə, bunu qırmağa çalışanlar var, bir dənə bir dəfə görmüşdüm, gördüm, bir nəfər deyir ki, mən falan kəsi sevmirəm, ona görə onun bütün postlarını izləyirəm. Yəni, bəzi insanlar öz tərəfin fikirlərini oxumağa məcbur edir ki, bu mən eləyirəm.
Aç ben gıcık olduğum adamları okuyorum. Her gün tepen like gedir. Mahmudov Orhan bize uğurlar diliyor ve Zərif sual vermekte devam edir. Zərif Aynur Xanımın kızıdır bu arada. İngiltere'de okuyor. In the wine example, why would there be an incentive for that person to lie, unless there was a monetary incentive attached to that specifically? There is no logical explanation to why the subject would lie about their preferences. Yani burada mesele var. Yani biz həqiqətən yaxşı bir sualdan başka bir mövzuda keçin. Yani o nəzəriyyəsi yəqin ki eşitmişsiniz, çox məşhurdur. Hətta mən deyelim, eksperimental xəyatın inkişaf etməsində, laboratoriyada çiçəklənməsində bunun böyük rol oyunu var. Oyun nəzəriyyəsində, məsəl üçün, müəyyən oyunlar, məşhurları, məsələn, Prisoner's Dilemma deyirlər, yəni ki, məhbus oyunu var, diktator oyunu var ki, çox sadədir. Məsəl, $10 verirəm və sizi təsadüfi başqa bir şəxslə məhk edirəm. Yəni, necə deyim buna? Kəsişdirirəm, dedi. Yəni, qruplaşdırmıram, qrupları bölürəm. Amma siz onu bilmirsiniz, o da sizi tanımır. Bilirəm, siz $10 vermişəm. Bunu onun və sənin aranda böl. Aha. Heç kim bilməyəcək nə qədər bölmüşsən. Sən və vicdanlar. $10 onu da götürə bilərsən. Yarı-yarı edə bilərsən. Əgər siz egalitarian bir insansınızsa, yəni ki, bərabərliyi... Bərabərlik üçün. Bəli. Onda deyəsiz ki, yox, $5 mənim olsun, $5 onun olsun. İkimiz də bu laboratoriyadan təcrübədən $5 götürüb çıxıb gedək. Axşam pivəmizi içək. Elə deyil, tələbəsinizsə, 5-ci gündürsə, yaxşı bir... $5 pivə var deməlisin ştatda. Ev psixiatrlarla neuroiqtisadçılarla yayının sonu. Amma məsəl üçün GBS ki, yox. Mən çox qərar verirəm burada. Yəni, mən $8 götürürəm, $2 ona verəcəm. İqtisad nəzəri deyir ki, bura bizə rasional düşünən homo economicus $10 onu da özünə götürməlidir. Çünki ən rasional qərar da burada. Qarşı tərəf səni tanımır, deputasiya effekti yoxdur. Heç vaxt o sənin kim olduğunu bilməyəcək, sən də onun kim olduğunu bilməyəcəksən. Ki, sonra ola bilər mənəvi cəhətdən bir dilema yaşayarsın. Çox Azərbaycan sayağı bir rasional. Azərbaycanlı klasik olaraq bunu götürür. $10 onu da götürür. Azərbaycanlıları təcrübənizə alsanız, acaba nəticələr necə olar? Amma sizə gör nə deyəcəm sizə. Aha. Gör nə deyəcəm sizə. Və baxırıq ki, nə olur? İnsanlar adətən $3 verirlər orta hesabla. $3-2. Nə şiansın, nə kebab. Amma bu maraqlıdır. Bu iqtisadi nəzəriyyənin tam prediction əleyhinə gedir. Çünki biz bunu normal rasional homo economicus əsaslı modellərindən predikt edə bilmərik. Nəyə görə o insan $3 başqa tərəfə verir? Halbuki onun heç bir qazancı yoxdur. Nə maddi, nə mənəvi. Və Zərifin sualına gəlində bizim əsas deməli tapıntılardan da biridir budur ki, yəni təkcə bizdən söhbət edir bu yeni bir axınlar. İnsanın maddi deməli stimullar önəm daşısa da, qeyri-maddi stimullar da göz ardı etmək olmaz. Məsələn, həmin o şəhər misalında din, məhz da həmin misalda status da bu önəmini daşıyır. Bəlkə sizin üçün statusunuz o qədər önəmlidir ki, siz bunun üçün əlavə xərcə qatlana bilərsiniz. Siz siz hazırsınız ki, daha çox pul xərc olsun sizə, nəinki o status dəyişməsin, yəni yüksəlsin. İndi burada başqa sual var. Tufas xan dediyi o Azərbaycanlılar söhbəti. Yəni bizdə adətən öz kimliyimizə qarşı tənqidi münasibət var ki, yaxşı bir şeydir. Yəni regiondakı xalqlarla müqayisədə görürsüz ki, biz ən çox... Bir xalq var ki, heç yoxdur onlarda tənqid. Onlar hər zaman özlərini mükəmməldirlər. Yəni, bu, mən deyirdim ki, bu xalqın oradakı nümayəndələri bilədir. Yox, yəni müxtəlif Avropada... Hər yerdə belədirlər. Bu sadə bir kendini... Söhbət kimdən gedir, özür istəyirəm, mən qaçırdım. Bizim mehriban qoşlarımıza söhbət gedir ki, onlar hər zaman... Tənqid elementi yoxdur onlarda. İndi, məsəl üçün, bu həmin bu oyunu dünyanın bir çox ölkəsində aparıblar. Azərbaycanda aparıldığını bilmirəm, amma Türkiyədə olubdur. Yəni, müxtəlif dinlər, müxtəlif ildən. Hamısında oxşar tendensiya var. Yəni, 3-5 yuxarı insanlar Amerikada yaşayan olsun, Yaponiyada yaşayan olsun, Rusiyada və yaxud Afrikada oxşar tendensiyanı göstərirlər. Bu, eyni zamanda yalan danışmaqla bağlı da böyük bir son 15 ildə böyük bir ədəbiyyat formalaşıbdır. İnsanlar nə görə yalan danışır, nəyə görə aldatmaq ehtiyacı da yaranır.
Məsəl üçün, buna bağlı çox məşhur bir İsveçrədə alimlər bunu başlatdılar, bu təcrübəni. Sonra bu dünyanın bir çox ölkəsində aparıldı. Deməli, sizi laboratoriya çağırırlar. Sizə bir dənə belə bir şüşə, stakan verilir və stakan içərisində zəhər verilir. Və gizli bir kabinələr var, heç kimsi görmür. Yəni, kamera yoxdur. Zəhər də normal zəhərdir, elektron deyil. Siz deyilir ki, zəhəri belə qarışdır stakanın içərisində. Sonra stolun üstünə tök. Yəni zəhər. Orada 1 dollar, 1 çıxsa 1 dollara qazanacaqsan. 2 çıxsa 2, 3, 4, 5, 6 çıxsa 0. Gəl mənə deyək ki, mən bu qədər qazanmış. Məsələn, məndə bu gəldi. 5 çıxdı, 3 çıxdı, 2 çıxdı. Sonra bunu keçirirlər. Və burada məntiq nədir? Əgər biz bilirik ki, zəhər normal zərdirsə, bütün o 1, 2, 3, 4, 5, 6 nömrələrin çıxması ehtimalı eynidir. Uniform distribution. Hamısı da eyni, 1 böl 6 qədər ehtimal var. Ona görə mən əgər hamı düz danışıbsa, bunu 100 nəfərindən keçirsən, mənim paylanma əyilim düzgün olacaq. Yəni mənim hamısından var. Amma nə tapılır? 5, 4, 5-də belə bir yuxarı qalxma var. Yəni, 6 deməyə vicdanı imkan vermir. Bəli, 1-2-ni istəmir. Hə, yaxşı bir şey toxunuruz. Tam yalan danışmaq və bir də partial lies. Yəni ki, spektrdə ortanda. Bir balaca yalan danışmaq. İnsanlar daha çox bir balaca yalan danışmağa üstün tutur. Heç çox az insan, yəni qrup var ki, təbii söhbət bilinmir kim yalan danışıb. Amma paylamaya baxanda görür ki, o tam yalan danışanların sayı çox azdır. Amma partial liars, onlar çox böyük əksəriyyət təşkil edir. Və bunu Türkiyədə keçiriblər, bunu Afrikada keçiriblər. Fərqi yoxdur. Bütün coğrafiyalarda eynidir. Hamı yalan danışıbdır pul qazanmaq üçün. Yəni, millətindən asılı olmayaraq. Hətta din də orada kontrol edəndə belə yenə görürük ki, yenə tendensiya eyni şəkildə. Bəs iqtisadi durum? Bəli, iqtisadi durumda da çox ciddi fərq yoxdur. Yəni ki, görür ki, əsas, yəni o... amma burada bir məsələ var. İnsan nəyə görə az yalan danışır, amma çox yalan danışmır? Yəni, o partial dediyimiz, o bir balaca yalan danışırlar niyə çoxdur? Bir iqtisadçı var, Binizi və onun həmmərifləri belə bir eksperiment aparıblar. Dedilər ki, yəqin ki, biz daxilimizdə bir kimliyimiz vardı. O, mənim dedim, daxilimizdə Samir, daxilimizdə Turac var. Və onun da sizə baxışı çox önəmlidir. Mən o daxilimdəki mənə az yalan danışdığımı yəni ki, daha... Səbəbini açıqlaya bilərəm. Bilərəm. Mənim 2 dolar ehtiyacım var, tələbəyəm, nə bilim, bəlkə də bunu gedib başqa bir yaxşılıq eləyəcəm. Amma böyük yalan danışmaq onu beləyim də təsdiq etmək daha çətindir. Ola bilər. Deyirlər ki, gəlin, əgər bu doğrudursa, onda o 1 2 3 4 5 deməyək. Bir dənə sözlər seçək. Yəni insanlarda o az və çox yalanın o məsafə hissini öldürək. Çünki 1 3 4 5 onda bilirsiniz nə qədər danışılmış. 3 də 3 qədər. Mənə 1 çıxmışdı. Mən deyirəm 3. Mənim yalan məsafəm nə qədər? 2 qədər yalan danışdım. 4 deyirəmsə 3 qədər. 3 dollarlıq yalan danışdım. Fərqi var da, 2 dollar yalan danışmanın, 100 dollar yalan danışmanın fərqi var, elə deyil. Bəs bu məsafə hissini mən sizdə yəni qeyri-müəyyən etsəm, onu o hissi aradan qaldırsam, ki siz məsafəni görmürsünüz. Onda o hərfləri çevriləndə o sözlərə, Finlandiyadan sözlər, Fin dilindən sözlərdən istifadə ediblər ki, hə, bu dəfə demirlər ki, məsəl üçün, 6. Deyirlər ki, bu söz çıxsa qarşınıza, onda siz tutaq ki, ən yüksək deməli, mükafat alacaqsınız. O məsafə istəyirsə, tam yalan danışanların sayı artır. Son həddi görmür. Kriteri aradan götürüləndə. Aysa, o nə qədər yalan danışır, o hissi öldürəndə ki, artıq bilmir, bu çox yalandı, az yalandı, onda ən sona qədər gelir. Meyyar olmayanda, yəni? Əla, meyyar olmayanda insan sonuna qədər yalan danışır. Wow. Və bütün cəmiyyətlərdə bu 3 aşağı 5 yuxarı bu tapılıbdır. Yəni, yenə də İş gəlib çıxır bizim daxilimizdəki mənə. Nəyə görə onda Hipokrat andı önəmlidir? Çünki Hipokrat andı bəlkə 100 həkimdən onuna əhəmiyyətsiz görünsə 90 üçün əhəmiyyətlidir. Cəmiyyətdə keçirdiyimiz o təlim-tərbiyə sistemi olsun, dəyərlər olsun. Olmalıdır orada. İmtihan olmalıdır. İmtihandan çox bəlkə o təlqin önəmlidir. Yəni daxilimizdəki mən nə qədər dürüst olsa, yalan danışmaq o qədər çətinləşir. Çox məşhur bir ideya var. Səhv eləmirsə Peterson onu deyir həmişə ki, Avropa sivilizasiyanın əsasında insanlarda iki çox önəmli keyfiyyət olmalıdır. Birinci məsuliyyət hissi, baxın siz dediniz yalan da orada, məsuliyyət. İkincisi təhsil.
Yəni o sivilizasiyanı indi bu vəziyyətə gətirən insanların daxilində bu iki əsas bir şey: məsuliyyət, başqalarına yalan deməmək, dürüst olmaq və ikincisi də ki təhsil. Təhsil də ki, yəni təbii o üç etap bunun tərbiyəsi. Mən elə gəlir ki, cəmiyyətdən cəmiyyətə yəqin ki dəyişir. Yalan deməmək anlayışı. Və o şey, bizə... institut. Bəli, institutlar çox önəmlidir. Yaxşı bir məsələdir. Yəni institutların bizə təqdim etdiyi dəyərlər sonunda bizim hərəkətlərimizə böyük təsir göstərir. Mən institusional iqtisadiyyatı çox bəyənirəm. Hətta bunun ən məşhur örnəyi, yəni Davran Cəmaloğlu'nun tədqiqatlarıdır. Türkiyədən olan ermən əsildir iqtisadçı. O çox böyük işlər görüb bu şeydə. Və həqiqətən də dəyərlərin formalaşmasında institutların böyük rolu var. Dövlətlərin düşüşü. Hə, yəni orada bu çox yaxşı, yəni müasir ekonomika elminin o kozality, səbəb nəticə əlaqələrini göstərən ayətlərin köməyi çox şey göstərir ki, institutlar dəyərlərin qorunmasında, yəni bir növbəti nəsillər kəsilməsində böyük rol oynayır. Amma indi məsələn müasir dövrdə gördünüz, məsələn Amerikada son 4-5 il olan siyasi hadisələr institutların əslində çox necədir, vulnerable necədir, yəni çox qırılgan olduğunu göstərir. Qırılan, həssas, çox həssas. Bəli, çünki institutlar da son etibarı insanlardan dəstək alır. Cəmiyyət dəyişdikcə artıq o institutların o təməl daşları oynaya bilir və bu görünür böyük təhlükədir. Biraz da bu Avropanın və Amerikanın egosunu çox çox qırıldı son dövrdə. Yəni həddən artıq özlərini dünyanın mərkəzi hesab edirdilər. Heç vulnerable olmayacaqlarmış kimi, amma hər şey bir anda göstərdi ki, elə deyil. Xüsusilə Avropa üçün. Bəli. Əslində burada iki dənə şey çıxdı. Bir sualım yarandı. Bir də dediyinizdən məsələn bir siz nəyi oxşatdım? Bir neçə xaricdə yaşayan Azərbaycanlılar qrupunda varam. Məsələn Türkiyədə yaşayanlar, işte Macaristanda yaşayanlar, Amerikada yaşayanlar. İnsanlar miqrasiyaya gedəndə orada verdikləri məlumatı doğru kimi göstərməyə çalışırlar da. Və sürekli soruşulan şey budur. Bu yoxlanır mı? Məsələn, kimsə deyəndə ki, hərdən audit olur, yoxlaya bilərlər sənin ünvanını. Orada çalışır ki, doğru kılıfı bulsun. Desələr ki, heç yoxlanmır, ham ağzına gələni yazır orada. Deməli, yoxlana bilmə ihtimalı bizim yalan demə ihtimalımız şey. Nəzarət hissi olmalıdır da ki, bir yerdə bu var. Çox maraqlı. Biz Avropada bu talon satırlarda, məsələn, avtobusa minirsinizsə, İsmail Əliyyətdən ayrıq bir talon alırsınız. O talonu cibinizdə saxlayırsınız. Heç kimi sizdən soruşmur da, yəni ki, açıq qapaçılır. Bəli, heç çox ayda bir dəfə ola bilər. Amma orada bir məntiq var. Məsələn, onlar random check edirlər. Məsələn, orada məntiq budur ki, biz bütün o aldananları hamısını görə bilmirik. Amma doğru bəyan qəbul. 100-dən 10 nəfəri, bir nəfər tutsa, 10 nəfərin pulunu alırlar ki, o cəriməsini alırlar. Harca 90 euro zətdən səhv eləmirəm. Hə, yəni ölkədən ölkəyə yəqin dəyişməlidir. Yəni burada eyni məntiqdir. Random check olanda insanlarda insentiv yaranır. Hətta bunun laboratoriyası da var. Məsələn, həmin təcrübəni aparıblar, amma bu dəfə deyirlər ki, biz 10% ehtimal var ki, biz sizin doğru danışıb danışmadığınızı yoxlayaq. Baxılır ki, artıq insanlar daha az yalan danışır, amma yenə yalan danışırlar. Yenə bir qrup çıxır ki, onlar risk edib və burada risk böyükdür, çünki artıq sizin yalnız tutulur, eksperiment eləyən şəxs sizinlə ünsiyyətə girib, artıq sosial bir münasibət olmalaşır və siz onun gözündə bir növ yalancı statusunda olursunuz. Amma yenə də bunu edən insanlar var, amma payız aşağı düşür dediyiniz kimi. Və bu da önəmlidir, çünki bütün qanunların tam nəzərdə olması mümkün deyil. Yəni biz hər kəsin başına bir polis qoya bilmək mümkün deyil, bir resurs mümkün deyil. Ona görə random checklərlə bu compliance, yəni ki bu qanuna riayət olunmasını şey edə bilərik, artıra bilərik. Bəli. Çox maraqlıdır. Onda belə bir məsələ çıxır da, bu tümdən gəlim və tümə varım. Sizin tədqiqatların nəticəsindən belə çıxır ki, bu tip siyasətlərin yürüdülməsinə buradan tümə doğru gedirsiniz də, bütünə doğru. Bu tip siyasətin produs edildiyi, üretildiyi, istehsal edildiyi mərkəzlərdəki dəyişiklik. Yəni, dedik ki, o induksiya-deduksiya məsələsidir. Yəni ki, sadə mürəkkəbə girə bilmək və yaxud da dediyim o external validation, yəni mənim bu kiçik laboratoriyada 100-200 nəfərə etdiyim təcrübəni scale up eləsək, yəni ki, böyük kütlələrə tədbiq etsək, eyni effekti ala bilərik. Bu da böyük sualdır. Əslində bu asan cavab verə bilən sual deyil. Çünki bəzən hallarda biz görürük ki, bu olmur. Yəni ki, kiçik miqyasda gördüyümüz effektlər itir böyük miqyasda keçəndə. Ona görə, məsəl üçün, təcrübədə, əgər laboratoriyada bir şey tapılıbsa
məsələn, mənim favori metodum odur ki, onu bir saha çalışması ilə, saha eksperimenti, fil eksperimenti ilə də yoxlayıb, onun həqiqətən qalıcı olduğunu müəyyən etmək. Ondan sonra, hə, demək ki, hə, bu effekt kiçik və böyük miqyaslarda öz həllini tapır. Yəni, bununla bağlı, bu miqyas çox böyük bir əhəmiyyət daşıyır. Mən, Nəsim Talebin bununla bağlı bir iki fikri var. Yəqin Nəsim Talib eşitmiş olarsın. Aha, bəli. Yəni, biz o aykırı fikri... Twitter'da izləyirik onu. Ha, Twitter'da yəni mən... Adam çox aktiv. Yəni, aktivdir və çox aykırı fikirlər bu, var. Bu an iqtisadi ikonadır, ikona vəziyyət. Özlə orta nəsil və gənc nəsil üçün Nəsim Talebin fikirləri, yəni növzən billah, Quran ayəsi kimidir. Aha. Yəni mən orada bəzi amma düz dediyim məqamlar çoxdur. Məsələn o Turas xanım dediyi o qarpız məsələsi, onun məşhur o qara ququşu söhbəti. Məsələn. Hə, yəni məsələn qara ququşu çox maraqlı misaldır. Məsələn deyək ki, biz tarix boyu ququşu bizə ağ rəngdə qolubdur. Yəni hətta nağıllara və əfsanələrə giribdir. Rəmzi olaraq görürük. Və ofisiyal kəşf yolunda məlum oldu ki, ququşu qara da ola, rəngli ola bilirmiş. Böyük bir şeydir. Yəni buna yəni black swan yəni ki, effekt deyilir. İqtisadiyyatda da var məsələn. Bəzi fikirlər var idi. Məsələn üçün elmin özündə olsun. Tutaq ki, Einsteinin o relativistik sürətlər qanunu təqdim olunanda Newton fizikası üçün böyük bir qara ququşu idi. Çünki qara ququşu o mənalı idi ki, Newton fizikasında sürətlər cəmlənirdi. Amma işıq sürətinə olanda baxdı ki, məsələn relativistik sürətlərdə tamam fərqli bir ortam çıxdı. Zaman sonra maqnit sahələrin ortaya çıxması da tamam fərqli bir keyfiyyət. Higgs bozonunda da fərqli bir ortam çıxdı. Yəni ona görə belə şeylər olur. Amma yenə miqyas çox önəmlidir. Sözümü gətirəm. Məsələn nəsibim yaxşı bir şey var. Deyir ki, bəzi dəyərlər kiçik miqyasda daha effektiv olur. Böyük miqyasda yaranmır. Məsələn biz bəli, məsələn kiçik toplumda, öz ailəmizlə biz sosialist ola bilərik. Sosializm bəlkə də o öz tam o effektini kiçik ailədə özün göstərir. Amma böyük cəmiyyət bərabər bölmə. Hə, çünki böyük cəmiyyətdə onda on scale up olana bilən bir ideya deyil. Böyük cəmiyyətdə ədalətsizliyə gətirib çıxardır əslində. Bəli. Sən başlayırsan daha zəifləri üzərində keçir. Prinsiplər dəyişir, çünki bölgünün prinsipləri dəyişir. Dəyişir və burada ədalətsizlik ortaya çıxa bilər. Məsələn o deyir ki, ən yaxşı qonşular çəpərli qonşulardır. Yəni mehriban qonşuluq çəpərli qonşuluqla olur. Çünki haqlar yaxşı olanda sərhədlər bilinir. Ona görə məsəl üçün indi həqiqətən böyük bir sualdır bu dünyada bu açıq qapı siyasəti. Həqiqətən nə qədər effektiv nədir, açıq gətirilsin nədir, götürülsün nədir. İndi Amerikada bu halda böyük bir debat olunur. Çünki Amerika öz yaratdığı, ABŞ-da belə deyim, öz yaratdığı açıq ticarət siyasətindən getcə uzaqlaşır. Çünki bilirsiniz bu açıq ticarətdir, bu beynəlxalq qurumlar idi ki, bunlar hamısı 1906-cı ildə post-war dövründə Amerikanın demokratik ortaya çıxmış qurumlar idi. Amma son dövrdə baxırıq ki, Amerika öz yaratdığı sistemindən istədiyi şey ala bilmirdi. Çinin burada aktiv rolu var idi. İndi məsələn baxırıq ki, yenidən o qapanma şeylər, meyilləri var. Amma baxanda Amerikanın bəzi haqqı tərəfləri var, çünki hal-hazırda daxildəki problemləri həll edə bilmirlər. Və bəzi, təbii ki, siyasətçilər burada biraz bəzi düzgün olmaq argumentləri yəni sürülür. Amma yenə sözüm buna gəlir ki, bəzi məsələlər var ki, biz bilmirik həqiqətən bunu scale up eləsək nə qədər effekti ortaya çıxarır. Sizin sözünüzün qüvvəti Sorrentinas sözlərini səhvləmirəmsə, deyir, dünyanda ən gözəl və ən təmiz münasibətlər formal münasibətlərdir. Çəpərli dedik ki, yəni formal münasibətlər ikinci yorum heç vaxt çağırmır da. Yəni orada yalnız bir mənalı yorum. Yəni ondan sizlə çox razıyam gerçəkdən. Ən yaxşı qonşuluq çəpərli qonşuluqdur. Mənim sözüm deyil, bu Nəsim Talebin sözüdür. Bir sualım var. Artıq 1 saat 23 dəqiqədə defterdəyik, yorulmuşuq yəqin ki. Deməli, Almaniyada bəzi institutlar var ki, bu korona pandemiya dövrü başlayanda hamı bunu şey eləməyə başlamışdı ki, bu mason teoriyalarının tərəfdarları bunu tweetləyirdilər bol bol ki, baxın Almanya bunu bilirdi, masonların oyunu olduğuna daha bir tədqiqat, Almanya bilirdi, hazır idi. Amma əslində bunun əsli başqa idi. Almaniyanın bir neçə böyük tədqiqat institutu simulyasiya eləyir həmişə. Böyük bir fəlakət anında xəstəxanaların vəziyyəti, infrastrukturun vəziyyəti, nəqliyyatın vəziyyəti və bu təbii fəlakət, xəstəlik və virus simulyasiyası da yanlış xatırlamıramsa 4 il bundan əvvəl eləmişdi Almaniya və bir B planı olduğu üçün bunu həyata keçirmək, yəni başqa ölkələr hələ plan işləməyə başlayanda onlar var olan bir planı işləməyə başladılar.
Mənim maraqlıdır. Sizin laboratoriya sadece standart hallar için bu tədqiqat aparır, yoksa yani her hansı bir büyük bir epidemiya halı için de elədiyiniz bir araştırma var idi mi koronaya kadar? Yok, yok idi, ama biz korona vaxtı kişi bir təcrübə keçirdik. Çünkü Amerika'da böyle bir debat var idi ki, sağlamlıq yoksa iqtisadiyyat, yani gelir yoksa sağlamlıq. Bu da hardan çıxdı, bu ne vaxt açıq, ne vaxt bu karantin hatta lockdown measure'ları daha yumuşaldı. Biz APN 6'sında bir Amerika'da bu MTurk platforması var, yani Amazon'un bilirsiniz. Orada soru keçirdik, biz herkese 10 dolar verirdik orada şirketlerle. Dedi ki, bunu iki tane demeli qurum arasında böl, qurumlardan biri demeli xəstəxanalara kömək edirdi, diğeri isə işsiz qalmışlara. Və biz tapdıq ki, bütün hallar bilmirdim. Biz tapdıq ki, məsəl üçün xəstəxanalara daha çox verir insanlar. Yəni insanlar pandemiya vaxtı səhhətin öndə olduğunu dərk edir. Çünki səhhət olmasa son halda siz xəstəxanalara işə girə bilməzsiniz. Yəni iqtisadi baxımdan da çox faydalı deyilsiniz. Amma bu seçim eləyənlər. Yo, düzgün eləyirlər seçimi. Ama bu seçim eləyənlər kim idi? Bu seçim eləyənlər arasında bizdə respublikaçılar da vardı. Yəni müxtəlif din, yəni bəs gəlir səviyyəsi? Gəlir səviyyəsində maraqlı bir münasibət vardı. Təbii korrelyasiyası idi, bu səviyyəsi deyil. Daha gəlirli insanlar səhhətə daha çox pul verdilər. Yəni səhhət şeyinə o daha çox verdilər. Respublikaçılarda daha Respublikasız daha çox şey verdilər, gəlirə verdilər. Yəni respublikasızsınızsa sizin gəlirə daha çox gəlir o tərəfə yönelilen təşkilatda pul ve ayırmanız daha çox özünü göstərirdi. Yəni burada fərqləri biz görmüş olduq. Amma dediğiniz kimi bu pandemiya qədər çox elmə qədər var idi ki, yəni ehtimallar nə idi, nə qədər ümumdaxili məhsul düşənəcək, amma bu səviyyədə olmamışdı. Yəni bildiyimdə simulyasiya şəklində var idi araşdırmalar. Amma bizim də belə çox deyim ki, bizim üçün də black swan olmadı, amma gözləmədiyimiz bir situasiyaydı. Amma maraqlı suallar oldu, biz də hələ araşdırırıq yəni bu istiqamətdə. Bəli, ən azı insanların belə pandemiya şəraitində preference, yəni ki, davranışları necə dəyişdiyini, istəklərini necə dəyişdiyini, tərcihlərini. Bəli, tərcihlərini. Bu bir sual idi. Çünki belə bir mühit yaranmamış. Heç vaxt ki, bunu biz real şəkildə... İdeal mühitdir sizin üçün. İşləyirsiniz? Nə mənədə? Həmin məqalə üzərində? Yox, genel olaraq. Bu, məsələn, laboratoriyamız açıqdır, lockdown'da. Yox, açıq deyil. Biz hal-hazırda bağlıyıq. Çünki bizim laboratoriyamız üniversitenin nəzərində yerləşdiyi üçün o ümumi... Kampus bağlıdır. Bəli, kampus bağlıdır, yəni icazə yoxdur. Yəqin ki, yəqin hələ nə vaxt açılacaq, yəqin hələ də bəlli deyil. Bilmirəm. Yəni sentyabrda bəlkə, amma o da limited olacaq. Yəni ki, insanlar arasında 6 fit, yəni 3 metr. Çünki mən hətta Cambridge-i qazanan insanlar, gələndə qazanan insanlar, yəni bir mənalı onlayn təhsil olacaq. Yəni bu informasiya məndə var. Ona görə yəni belə tez açılacağına inanmıram. Onlayn təhsil də yəni o da başqa bir müqayisədir, yəni müzakirə mövzusudur ki, yəni təhsil onlayn nə qədər effektiv? Nə qədər effektiv? Mənim şəxsi yanaşmam budur ki, hibrid təhsil çox maraqlıdır və əsasdır. Çünki belə deyim də, bəzi münasibətlər var ki, auditoriya girmədən, insanlarla ünsiyyət qurmadan, sosial alana girmədən, bəli, xüsusilə iqtisadiyyatda, xüsusilə biznes aləmində. Bütün hallar çox önəmlidir. Çünki şəxsi münasibətlər çox qabaqda gedir burada. Bəli, çünki universitet əslində bakalavr təhsilində universitet sizə bildiyiniz kimi sosial mühitdə özünüzü reallaşdırmaq bəli işlər öyrədir. Bir də bilik öyrənə bilmək. Doktoranda bilik istehsal etmək bacarığı verməlisiniz. Çünki artıq siz artıq elmin qabağa deməli getməsinə yönəltməyə çalışırsınız. Amma bakalavrda daha çox dediyim kimi sosial mühitdə özünü müdafiə edə bilmək, düşüncələri arqumentlərin köməyi ilə əsaslandıra bilmək qarşı. Networking, həmin o networking, siz əgər gələcəkdə atılırsınızsa həmin sahaya, o yoxdursa siz necə edir, bu onlayndırsa. Ona görə də, yəni mən həqiqətən biraz narahat olur ki, insan, yəni gələcək necə olacaq, həqiqətən qeyri-müəyyəndir. Çünki bu son 15 ilə baxanda SARS, MERS, Ebola, virus quş qripləri, nə bilim, donuz qrip, bunlar çox artdı və sonda biz bu COVID ilə qarşılaşdıq. Amma görünür ki, bu tendensiya bu səviyyədə qalanma ehtimalı yüksəkdir. Aha. Bu da bizim bütün dünya həyatımıza təsir göstərməlidir. Twitter bilirsiniz, tamamilə onlayn sistemə keçməyə hazırlaşır. Yəni Twitterin qərarı belədir ki, işçilər ömürlük ofisə gəlmədən evdən işləyə bilərlər. Facebook növbəti 5-10 il ərzində
də bu sistemə keçmək istəyir ki, yəni artıq ofisə gəlmədən də çalışa bilərsiniz. Bu da böyük bir demoqrafik dəyişiklikdir. Çünki əgər insanlar şəhərin mərkəzində yaşam işləməyəcəklərsə, ətrafa, yəni ki, o suburban həyata daha çox tələb var. Hətta başqa ölkəyə. Başqa ölkəyə, bəli. Və bu əslində müsbət tərəflər də var, amma sonda insanlar ünsiyyət çox mən önəmsəyirəm, yəni ki, üzbəüz ünsiyyəti. Yəni bilmirik, görək də nə olacaq. Doktor, arxanızdakı poster nədir? Posterlə bağlı sual gəlir. Bir dənə orada bəngi oxudum, qalanı bilmirəm. Bu mənim İşte şu anda başımı buna vurmak için tabii ki zarafat. Benim atam bir sözü var. Əsəbləşmisən isə başını divara vur. Deməli Amerika'da da bu. Keçir. Ama bu posterin maraqlı bir tarixi var. Bu deməli məşhur bir İsrail'de iqtisadçı var. Arya Rubinstein. Onun belə bir düşünməyə kömək edən kafeler xəritəsi var. Dünyanın müxtəlif ölkələrinə gəlir konferanslarla və bir kafeyə girir. Kafedə ambiyans, o səs tonu, işıq vəziyyəti yaxşıdırsa, onu öz atlasına alır ki, hə, məsələn, Fransa getmişsə, filan şəhərdə, filan kafeyə gedin, düşünmək üçün əla bir yerdir. Wow. Mən gəlmişsə bura. Onların belə şeyləri var, fəkirlər var. Məsələn, burada San Francisco'dan var, nə bilim, Moskvadan var. Ayda, nə qədər yaxşı ideyadır. Şu an çox peşmanım yani, belə toplanmadığım üçün. Viyana'dan var. Hamısından belə şəkillər qoyubdu. Türkiyədən var. Türkiyədən var, məncə var. Hansı kafedir? Geliş. Bir dəqiqə baxın. Olmalıydı burada. Adı yazılıb ki, yanda. İstanbuldan Falls in Galata. Galata'daki şəlalə. Galata şəlaləsi. Kafesi. İşitməmişəm. Gedin baxım aradı. Rubinstein'in gözəl ideya. Doğrudan gözəl ideya. Adam yaradıcı da onda hər şeydə yaradıcı olur. Bu qədər ölkə gəzmişəm, heç ağlıma gəlmirdi. Süper ideya, çok hoşuma geldi. Hocam bu arada burada sual da var. Hüseyin Abdullah deyir ki, koronavirusların özüyle bağlı son 20'lik tədqiqatların təxminən 80% yanvardan bugünə qədər edilib. Bu tədqiqatlara sərf edilən büdcənin də, yəqin ki bu ekonomiyanın da bağlı belədir. Bir de bir sual daha, Covid'de ikinci dalga olarsa hansı ölkədə qarşılamaq istəyərsiniz? Olmaz inşallah. Ama olacaq. Çetin suallar cevap vermek. Bir daha gelseniz. Bunu diyebilmeliyiz. Çetin suallardı bunlar cevap vermek. Evet. Biz deyəsən sizi çok yorduk çetin suallarımızla. Ama jurnalistler çetin suallar verir. Yorulduk gün tezde başlayıp devam edebilir. Jurnalistler çetin suallar verir. Yok ben yorulmamışam. Bizim peşenin bir tarafı da oldu diye farmasyonu ki biz asan cevap veririz. Durmadan sual veririk. Yok ben razı. Ben şikayetlenmirəm. Yani ama, bu Covid'de orada olmaktan memnunsuz. Yaxşı ki Amerika'da karşıladım deyirsiniz. Yok ya, yani. Necə deyim, yani Covid'de en mənfi cəhət oldu ki insanlar işini itirdi. Yani işimi itirməyən harda olsaydım, yəqin xoşbəxt olacaqdım. Yani belə deyim, yani çünkü yani iş itirmek bu problemleri daha da artırır. Mesela burada böyle problem. Doktor, orta təbəqə daha normal keçirir bunu. Orta təbəqənin fikri olur ki, mən yalnız lockdown-dayam, dörd divardayam və s. Yalnız bu psixoloji var. Amma iqtisadi baxımdan hər şeyi itirən insanlar olur da ortadan aşağı təbəqə. Yəni onların COVID təəssüratları tamam fərqlidir. Amerika'da rekord səviyyədə işsizlik deməli, oldu. Bəli, restoranda işləyənlər, xüsusən də ictimai yaşadıklar. Xidmət sahəsində olan, bəli, xidmət sahəsində, əyləncə sahəsində olan insanlar, bunlar bütün olan işlərdir. Çox ağır oldu onlar üçün, yəni həqiqətən çətindir. Yəni, yəni bizim çəkdiyimiz dərdlə, onların çəkdiyi dərdlə tamamilə fərqlidir. Mən o yəni, bayaq Almodovarın gündəliklərini oxuyuram, adamın laqda anlamda gündə. Yəni aşağı yuxarı eyni şeyləri keçirmişik. İlk dəfə həyatımızda belə şey görmüşük nərdən. Yəni bu biraz adam düz rahatladır. Amma onların dərdi odur ki, yəni sırf psixoloji baxımdan mən özümü necə tarazlayım. Amma bu insanlarsa həyatı vacib öz funksiyalarını təmin etmək üçün elementar gəlir qaynaqlarını getirdilər. Və nə vaxt bərpa olunacaq? Kiçik biznes, orta bizneslər nə vaxt bərpa olunacaq? Bu da böyük sual altındadır. Burada başqa bir maraqlı psixoloji faktora təmas edirsiniz. Yəni, ümumi fəlakətlərə insanların reaksiyası çox fərqli olur. Məsələn, mən əgər işimi itirmişəmsə, normal hər şey, hər kəsə heç kəsə problem yoxdur, məndə problem var, mən işimi itirmişəm. O daha çox psixoloji təzyiq yaradır, nəinki
belə bir ümumi hər kəsə təsir edən bir pandemiya var və yaxud da bir fəlakət var və bunun nəticəsində mən işimi itirmişəm. Bu daha belə deyim də az təsir edir psixoloji cəhətdən. Və bununla bağlı da şeylər var, eksperimentlər var ki, fəlakət və yaxud da negatif hal ümumi olanda insanlar necə dəyişir? İn qrupa və out qrupa olan münasibəti. Yəni ki, çünki hər birimizin öz məyin qrup bubble-umuz var. Bəlkə söhbətə qayıdıram, bubble-umuz var və o qruplarımıza qarşı münasibətimiz var. Bir də xarici qruplara qarşı münasibətimiz var. Yəni bizim olmayan bu istənilən qruplar şey də çox dəyişkəndir. İnsanlarda bu qəbiləşmə, qruplaşma çox İcmalaşma. Yəni icmalaşma çoxdur. Biz belə bir maraqlı bir eksperiment aparmışdıq. Deməli, laboratoriya çağırırıq, onlara şəkillər göstəririk Kandinskidən və yaxud da başqa bir rəssamdan. Deyir ki, hansını seçirsiniz? Bilmirlər də bu hansı rəssamlandır. Onlar bu daha çox xoşuma gəldi, bu daha az xoşuma gəldi. Sonra deyir ki, sizi falan qrupa ayırdıq, çünki siz falan rəssamın şəkillərini daha çox sevdiniz. Və iki qrup yaradırıq beləcə. Və sonra bunlara maddi pul verir ki, İki dənə adam var, biri sənin öz qrupundandır, yəni Kandinski sevənlərdir, bir də Kandinski sevməyənlər qrupundadır. Bu 10 dollar onlar arasında necə bölə bilərsiniz? Yəni bu heç bir, bu kimliyin qrup kimi heç bir mənası yoxdur, elə deyil. Çünki laboratoriya gəlmişsiniz, yəni 10 dəqiqənin içərisində formalaşmış bir kimlikdir. Baxırıq ki, insanlar öz qrupunda onlar daha çox verir. Niyə? Yəni əslində məntiqsizdir də. Yəni, başqa bir misal da var ki, nəyə gətirirəm? Bu ümumi pandemiya vaxtı insanların alt qrupa, yəni ki, öz qrupunda olmayan insanlara qarşı olan negativ münasibəti azalır. Buna bağlı təcrübələri var. Amma rifah halında çoxalır. Yəni, əslində bu ümumi faciələr bizi bir növ daha yaxın edir deyirlər. Bunun bir növ həqiqət tərəfi var. Yəni, bilməyəm, bəlkə də o Amerikanlar demiş silver lining, yəni ki, hər bir mənfi şeydə bir müsbət şey görə bilmək də bir Bir Chen və Lee-nin eksperimenti. Bəli, 2009-dakı o Chen Lee-nin AR eksperimenti biz onu replikate elədik və müsbət oldu ki, replikate ola bilir. Yəni biz onu təsdiqlədik. Və ona görə, yəni elə buna görə də izah eləmək olar. İnsanlar çox emosional olur. Məsələn, bizdə artıq yumşalmadan sonra hiss edirsən ki, insanlar dəhşətli dərəcədə emosionaldır. Amma emosiyalardadır, bilmirəm nə üçün. Aqressiv də var, yumşaq emosiyalar, amma emosiyalardadır. Bəlkə o pandemiya vaxtı yığılmış emosiyaların ola bilər, hə. Və dəhşət olacaq. Alıcılıq qabiliyyətinə çox maraqlı görəsən necə təsir edəcək. Daha çox almağa başlayacaqlar. Və nəyi daha çox olacaq? Daha az tüketəcəklər, o da maraqlıdır. Yəni, pandemiya bizə çox maraqlı şeylər göstərdi. Bu, Amerikada məşhur o tualet kağızı məsələsi. Bunu böyük bir maraqlı bir... Məhələdə onu sual cavab tapa bilməmişəm ki, nəyə görə insanların məhz tualet kağızına bu qədər Aftafa yoxdur, aftafa. Yox, amma bizə sınıqlamadılar heç nəyi. Yəni, aftafa var. Biz 2020-ci il dünyanın sonu gələn o vaxtı şam alan insanlar, bu dəfə heç nə stoklanmadı, heç nə. Kimsə nəsə alsın. Məncə sizin yaşadığınız rayonla ilgili bir şeydi. Olmadı. İnandırım sən, olmadı. Yox, mən ailə üzvlərlə danışırdım. Onlar da dedilər ki, biz müşahidə eləmirik marketlərdə, Bakıda. Heç nə yox. Nəsə, nə bilim, dənli bir Türkiyədə də yox idi. Türkiyədə oldu bir ara nəsə. Yox, o da çox zəngin kəsimdə oldu. Yəni, bir Nişantaşında falan bir-iki marketdə oldu, amma qalanda olmadı. Çünki Türkiyədə, məncə bu da faktor idi. Türkiyədə dövlətə inam olduğu üçün çıxdı nazir dedi ki, gərəksə biz dedi 6-7 ay heç nə eksport eləməyəcək və sadəcə daxili tələbat ödəyəcək. İnsanlar da sakit oturdu, çünki marketlər daşır. Hərbidə belə bir maraqlı şey, deməli, prinsip var. Mən bir hərbiçi iş yollaşım var. O, onun evində hər zaman 30 günlük qida ehtiyat olur. Deyirəm, nəyə görə 30? Deyir, hərbidə belə bir qayda var ki, Amerika hərbisində dedi ki, 30 gününə qədər dözməlisən, bir pandemiya olub, nəsə bir fövqəladə hal olsa, bayrı çıxmamaq lazımdırsa sənə, 30 günlük stokun olmalıdır. 30 gündən sonra artıq xaos o qədər böyük ki, həmin vaxta qədər dövət gəlməlisən, ondan sonra artıq yəni, bir şey kömək eləməyəcəksən, yəni o zombiləşmə məsələsi. 30 günlük böyük bir ehtiyatdır, 30 gündən sonra insanlar artıq həqiqətən psixoloji dəyişirlər. Bizim İndi 58 gündür. Amma bu çox sərt olmadı. Amma yenə də məsələn, kəsin dəfə eşitdiyim ki, bizim şəhərdə bir nəfər qaçanda kimsə onu qayıt etməyə çalışıb. Yəni, belə bir şey mümkün deyildi, yəni 10-20 gün əvvəl eşitmək. Çünki heç kim idi, hamının silahı olan bir yerdə, heç kim buna cürət etməzdi.
Ama bu pandemiden sonra bazı davranışlar çok mənə qəribə Gözlenilmez, gəlir. gözlenilmez davranışlar. Ben de sana Yani razıyım. irrasionalizm artır. İnsanlar Aha. çok qəribə hərəkət etməyə başlayır. Yaxşı ki, yani çok uzun çəkmədi. Yani Aha. yoksa psixoloji, sosioloji təsirləri çok büyük ola bilərdi. Sizde bitir ki lockdown. Bize artık açıldılar. Yani ictimai şəbəkləri 50% kapasiteye kadar işleyebilirler. Bilərlər. Ama Aha. insanlar görünür ki, biraz ehtiyat edirlər. Ama bazı yerlerde de baxıram, çox da, yani Texas'da biraz mühafizyalı çoxdur. Maska takmak o kadar da vüsət alınır. İnsanlar müsbət baxmırlar. Çünkü libertarian düşüncede o insanlar bunu şəxsi həyata müdaxilə kimi de görə Her bilirlər. dinamiyeti de onu Hə, çok sevirler. belə bir inanc vardı ama İsveç'teki Evet. o eşitiz yəqin son araştırmada Tamam. İsveç biz lockdown eləmədi. Onlar sürü immunitetine əsaslanırlar ama çıxan Çok adamlar faizlerde tamam. 7% antitel çıxdı. Yani bu da kifayet değil. Yani Evet. 90% olmalı ki antitelin seviyesi, yani immunitet yaratmalı. Kütləvi immunitetin Görünür ki, yaranmalı. yani kömeylemedi ve vaksine ihtiyacı var. Həqiqətən var. Hüseyin Abdullah diyor ki Aha. people are risk taking in the lost domain. Düzdür. Yani o da maraqlıdır. Prospekt nəzəriyyəsinin belki de gəldi, başka vaxtı müzakirə edirik. İnsan kazanc mühitinde ve itildiği mühitte çok farklı davranır ve bu hakikaten çok prospekt nəzəriyyəsi çok meşhurdu. Hatta Kahneman ona göre Nobel aldı. Təəssüf ki, Tversky rəhmət getmişti hemen vaxta kadar artık o alabilmedi. Ama Dolar. O bəli, triumfu o tək yaşadı. bir yerde. Ama hamı bilirdi ki, o esas orada işi görenlerden biri. Belki mən 60% mən Tversky deyirdim. Çünkü Tversky hakikaten Şans işi diye Kahneman'ın ama. psixoloji, bəli, belki oldu. Tversky Kahneman'ın o psixolojinin getirdiği o ideyaları iqtisadçıların anlayabileceği seviyeye indi, şey, tercüme edebilirdi. Bilirdi. Çatırdı. Çatırdı. Tabii yani. Tversky çok derin ama Xərzəngdən rəhmətə getdi. Görmədi meyvesini. Biz Allah artık rahmet eylesin. 1 saat 41 dakikada biz efirde yaptık. Ve doğrudan bu defa biz öz adımızı çok böyle real hayata geçirdik. İnsomnia doğrudan yoksulluktu ve biz yani sonsuzluk kadar sizinle Normal danışmaya gayet. hazırız. Böyle. Çünkü siz bizim bakış bucağımızı değiştiniz. Tamam ayrı rakuş verdiniz bize, iktisadiyata bakmıyor, bize çok maraqlıydı. Ve şimdi bu saat hamısını yani ki beynimizde rəflərə düzeceği ve tahlil edeceği. Çok sağ olun ki bakışımızı açtınız ve değiştiniz. Ve ümit Eyvallah. ederim ki ahırıncı söhbətimiz olmayacak. Nece düşünürsen Turaş? Kesinlikle ahırıncı olmayacak. Bence danışılacak çok mevzu kaldı. Aha. Bu çok absorption Davranış, oldu. bəli, davranış iqtisadiyyatıyla bağlı. Çünkü yani aslında mənə elə gəlir elmin bu segmentinin bu saat çok büyük geleceği var. Necə ki vaxtıyla genetika ciddi qəbul olunmurdu. Ümumiyyətlə elm kimi məsələn sabitlərdə Şarlatanlık mı? Fərhat ama indi görür ki çox elmin əsasında genetik problemlər durur. Eyni şey demək ilə gəlir davranış iqtisadiyyatın əsasında insan davranışları çok önəmlidir. Çok Mənə sağ olun, teşekkür ederim bəli. sizə. Mən Aha. her zaman hazır, yani mümkün vaxtda, yani uygun vaxtda yine görüşüp başka meseleleri müzakirə edə bilərik. Çok sağ olun, bu kadar Mütləq. vaxtınızı Çok sərf ettiniz. teşekkürler. Sağ olun, maraqlı fikirlərinizə Yaxşı görə. hafta sonları size. Sağ olun, sağ olun.